herhalde sizinle benim aramda büyük bir tefavut var. Hiçbir tefavutu yoktu. Bu mehmanxanada sizin de pulunuzun değeri, benim pulumun değeri kadardı. Ama mehmanxana sahibesi mene münasibet gösterdi. Ay, sizi yok. Axı ne için bir deyin görək? Axı ne için? Ona görə ki, ben Markiz Furli Popiliyev. Ben de Graf Albafyarizayam. Grafa bakın, grafa bakın. Siz graflığı pulla satın almışsınız. Ah, bəli. Ben graflığı... Siz markizliğinizi sattığınız zaman almışam. Ben benim, benimle beni danışmayın. Bana hürmetle yanaşın. Size hürmet elemeyden boyun kaçırmak kimdir ki Sinyor Markiz? Siz özünüz öyle hürmetsiz danışırsınız ki. Ben bu mehmanxanada ona göre yaşayırım ki mehmanxana sahibesini sevirəm. Ve bunu hamı bilir. Ve hamı da ben seven kıza hürmetle yanaşmalıdır. Acab işti. Acab işti. Yoksa siz mene Mirandalina'nı sevmeye kadar ne demek istiyorsunuz? Ha Sinyor Markiz? Sizce ben Florensiya'ya ne için gelmişim? Ne için gelmişsin? Sizce ben bu mehmanxanada ne için yaşayacağım? Yaşayayım. Ama sizin işinizden bir şey çıkmayacağım. Sizin içinden ne çıkacağım? Ben çıkacağım. Mirandalina'ya benim himayem lazımdır. Ha Mirandalina'ya himaye yok. Azizim Mirandalina'ya pul lazımdır. Pul, pul. Pul dolacak. Sinyor Markiz, ben günde bir sekin pul harcayacağım. Ve ona her gün nesil yeni bir şey bağışlayacağım. Ama ben elediklerim bari de car çekmirem. Car çekmeseniz daha mı bilir? Car çekmeseniz daha mı bilir Sinyor Markiz? Hamı bilir ama hamısını bilmir. Bilirler Sinyor Markiz, bilirler. Hamısını bilirler. Ah, xidmətçilər deyir ki, siz gündə vur tut, 3 paul xərcləyirsiniz. Ah, xidmətçi dediniz, yadıma düşdü. Bura gəl, burada Fabrizio'nun da birisi var. Deyəsən Mirandalina'nın gözü ona düşüb. Laf yaxşı, çox gözəl. Ola bilsin ki Mirandalina elə ona ərə getmək istəyir. Ah, mən vəd edirəm ki, əgər o ərə getsə mən ona 300 skuda pul verəcəm. Ne oldu size? Ne oldu size? Eğer o ere gitmeye razılık verirse ben bilirim ne diyeceğim. Ben ona himayedarlık edeceğim. Sinyor Markiz. Ben. Gelin biz dost olduğumuzu ona sübut edeyim. Nece? Haremiz ona 300 skudo pul vereyim. Ha? 300 skudo ne vereyim götürsün de. Ben elediklerim bari de car çekmirem. Ben her şeyi gizleyirim. Ey kim orada? Şu lafağı litirip kapıya gülme atır, hele de ayağını yorganına göre uzatmır. Ne buyurursun sinyor? Edepsiz. Bu sözü sana kim öğretti, ha? Üzür istiyorum, üzür istiyorum. Sahibecimizin keyfi necədir? Ne de Allah Hazret? Ay, yıkıdan uyanıyorum. Ne de Allah Hazret? Eşek. Niçin eşek Allah Hazret? O Ela Hazret ne deyilen sözdür ki onu mene deyirsem? Ela Hazret hürmet alametidir. Ben Sinyor Graf'a Ela Hazret dediğim kimi sıra Ela Hazret deyilen. Herhalde onunla benim aramda büyük bir tefavüt var. Var. Eşidirsin. Bəli, elbette sizin aranızda çok büyük tefavüt var. Bu xərclədiyiniz pullardan görülür. Sit sahibine de ki bura gelsin. Baş üstə. Yavaş. Zati alileri. İndi doğru mu dedin? Ben 3 aydır ki burada yaşayacağım. Sen bunu eləmirsən. Edepsiz. İhtiyar sahibisin. Edepsiz. Üzül istəyirəm. Edepsiz. Bağışlayın. Sinyor Markizle benim aramda olan farkı bilmək istəyirsiniz. Ne demək istəyirsiniz ha? Ne demək istəyirsiniz? Alın bunu. Bir sekindi. Qoy birini de o sana versin. Zat alileri. Teşekkür ederim Ela Hazret. Zat alileri. Ben pullarımı gic harcamıram. Reddol. Teşekkür ederim Ela Hazret. Reddol. Acaba axmaq adamdır. Yadınıza saxlayın. Eğer istəyirsinizsə ki evdən çıxanı sizə hörmət göstərsinlər. Özünüzdən mənsəb və rütbə deyil. Pul götürün, pul. Sim.
öz sihirlerinizle mene üstün gelmek istiyorsunuz? He? Sizin bütün sihirleriniz benim adımın vezninin yanında hiçbir şeydi. Ben vezni olan şeyleri kıymetlendim bir benim dostum. Ben o şeyleri kıymetlendiririm ki onu harcamaya olsun. Harç değil. Neniz varsa harç değil. Fırlamaya. Onsuz da sizin işinizden bir şey çıkmayacak. Ben sizin işinizden nece? Çıkacak? Beli benim işimden çıkacak. Mirandalina'ya himaye lazım. Mirandalina'ya pul lazımdı pul. Hayır. Sinyor makil. Himaye lazım. Eğer pul olansa kendim göstermedim. Benim pul lazım. Ah! Kırda bir mesele üstünde bir balaca mübahiseniz düşüp. Nasıl olur? Sinyor Kavale, Graf Subutelebe istiyor ki esilzade olmanın hiçbir manası yoktur. Ama herhalde bana kimdi ki Sinyor Kavale? Ben onu demek istiyorum ki eğer direnç dediğini dönemek istiyorsanse mütlak pul lazımdır. Beli, beli pul mütlak lazım. Gördünüz mü? Yaxşı, gelin onda söhbəti dəyişək. Mübahiseniz neden düşün bana? Gülməli bir şeydir. Bu grafa da her şey gülməli gəlir. Danışın, danışın. Ah. Sinyor Kavaler, bizim mehmanxana sahibəsini sevir. Ah! Ha, ah! Sinyor. Onu mən də sevirəm. Mən onun üçün pul xərcləyirəm, amma o himayəyi göstərir. Mən varma dövlətimə güvənirəm adam adına, himayəsinə. Bax, siz necə düşünürsünüz? Mən fikirləşirəm ki, mübahisənizin heç bir qara quruş da qiyməti yox. Ah! Qadınlar üstündə mübahisə eləmək, vuruşmaq, döyüşmək boş şeydir. Ben hiç bak kadınları sevmemişim. Ve fikirleşmişim ki hemşe onlar biz kişiler için çok büyük bir yüktü, büyük bir ziyan. Bilirsin ama ben kadın tarafından hiç bak yolu sevmemişim. Çok kadınları yola getirmişim ama Miranda Lidia bu vakte kadar hiç parmağımı bile tokundurabilmemişim. Hiç bilirsiniz onun başına ne kadar fırlanmışım, ne kadar onun yolunda pul taşmışım. Onun reftarı riyakarlıktı. Mahirana bir riyakarlık. Yani siz görmüşsünüz. Yazıklar, siz ona inanırsınız. İnanırsınız. Siz doğrudan deşmek ama beni hiçbir kadın tora salabilmez. Siz doğrudan sevmemişsin. Ben hiçbir vakit, hiçbir vakit. Mene vakit lazım değil. Ahı siz neslinizin yegane nümayendesisiniz. Yani. Ben siz fikirleşmemişsiniz neslinizi artırmak barada. Acaba, acaba, acaba. Bu barada fikirleşmişim ama bunu elenmek için gerek yanında bir arvadım. Mütle, mütle. Bu onu fikirleşen de benim iştahım o dakika kaçır. Ben sizin var dövlətiniz kime kalacak? Hiç kime. Dostlarımla beraber kajlayacağım. Dostum, dostum, kabulüm. Kajlayalım. Kajlayalım. Biz sizinle dostum. Kajlayalım. Dostum. Ben kadınlar için bir şey vermek istemem. Hey, sinyor kabulüm. Hayır, bağışlasınlar beni ama onlar benden bir kuruş da alabilmezler. Ah, bu da bizim söhbetimiz, bu da bizim söhbetimiz. Buna bakın. Bir ona bakın, meğer güzel değil mi? Sizce güzeldi, bence yakşı bir ob iti ondan bindemeyelim. Sinyor Kavale! Onun kadrini siz yok, ben bilebilirim. Ebi yok, o güzeller güzel olsa da sizin elinizden almıram, o sizin olsun. Sabahınız hey sinyorlar, sizler de beni çağıran kim? Mən! Siz? Ben çağırmışam ama bura çağırmamışam. İşte. Öz otağıma çağırmışam. Otağıma. Öz otağınıza. Ben. Eğer size bir şey lazımsa sinyor, hizmetçini yanınıza gönder. Ah, necədir, güzel cevap değil. Sizce güzeldi, bence hayasız. Miranda Lina. Bəli. Ben sizinle hamının yanında danışmak istiyorum. Buyurun. Öz otağıma çağırmakla size zahmet vermek istemiyorum. Elbette. Bir, buna bakın. Hoşunuza gelin. Çok güzeldiler, çok güzel. Brilliant'tu, tanıyabildiniz. Elbette, brilliant'tan başım çıkır. Ah, turbalar sizin. Tacanım böyle şeyleri havaya sepmezler. Senyor, siz onları bana ne için bağışlamak istiyorsunuz? Sizin sırgalar daha güzeldi. Ne ki o var? Hani yeki sinyor Markiz, indi bu sırgalar çok dəbdədir. Mən rica edirəm bunu məhəbbət nişanəsi olarak mənim adımdan qəbul edəsiniz. Miranda Lina. Mən üçün istəməzdim. Eğer siz bunu götürməsəz, məni incitmiş olarsınız. Mən istəməzdim ki kirayın işinlərim məndən incisinlər. Sizi incitməmək üçün bunları götürürüm.
Rica eliyorum. Ah, nece de şirin dili var değilmiş. Şirin dili var. İt gibi kaptı savuldu ben hadi. Şirin dili. Senyor Graf, cemiyet arasında bu tür şeylerden lobbalanmak hiç yakışı şey değil. Mirandalina, ben sizi öz otağıma çağırırım. Ne rahat olmuyun. Ben çok kabiliyetli insanım. Belli. Bu da yapıştı, el çekmez. Senyorlar, ben daha size lazım değilimse, icazenizle gidin. Hey sahibe, benim otağımdaki camaşır, benim hoşuma gelmiyor, onu değişir. Senyor Kavali! Eğer sizde daha yakışı yoksa ben başka yerden tapabilirim. Senyor Kavali! Ben de yakışısı var senyor. Ama ben öyle gör ki bunu biraz nezaketle istemiyorlar. Ben pul harcıyorum. Nezaket göstermem benim borcum değil. Siz onu bağışlayın. Onun beni bağışlamasına ihtiyacım yoktu. O kadınların kader düşmenidir. Beli. Niçin? Zavallı benim kadınlar. Onlar size neyini yükler? Niçin bize karşı bu kadar zalimsiz? Yaşı. Benden böyle açık saçık danışmayın. Benim böyle şeylerden hoşum gelmiş. Cemaşırı değişin ve salam. Alın dalınca beniz lakeyimi göndereceğim. Dostlar. Salamat kalın. Çobudun biri çobud eşek. Ben el hayatımda bu cüve çobud adam görmemişim. Mirandalina, sizin meziyetlerinizi herkes kıymetlendirebilmez. Onun bu çobud hareketlerini o kadar bezmişim ki bu saat onu mehmanhanada çıkartmak istiyorum. Çıkardın geçsin. Eğer o çıkıp gitmese, inanın ben onu bir dakikanın içinde buradan çıkartarım. Hiç olmasa bir defa benim himayemden istifa edin. Kavun onu geçsin, kavun. Hiçbir kapı de ziyanınız olmaz. Bütün zararınızı ben ödeyerim. Öyle bir yolluk bu markizi de kavun geçsin. Ben onun otağının da pulunu ödeyerim. Narahat olmayın sinyorlar, narahat olmayın. Ben özüm. Onunla danışmayı başarırım. Benim buna aklım çatar. Otaklar bari desek gettiye narahat olmayın. Benim otaklarım hiçbir zaman boş kalmıyor. Evet. Senyor Graf. Orada sizi görmek isteyen var. Kimdi bilmirsen? Diyesen zergerdi. Ben bilmedim. Bir anda ayırdı. Bence senin bu kişilerin yanına dayanmakın yakışı değil. O bana neyse bir şey bağışlamalıydım. Mirandalina. Beli. Ben isteyirem ki sizin bezeğiniz yalnız bu sırgalardan ibaret olmasın. Oy senyor Graf. Hayş eylerim. Bence çok oldu. Siz bundan artıkına layıksınız. Benim pulum ise balta kesmez. Mirandalina. Beli. Senyor Merkez. Helalik. Gedim görüm ne getirip. Helallik. Helallik. Mirandalina. Zalim Graf. Öz pullarıyla ben üstün gelmek istedim. Elədi. Yaman əlləşir. Qov gözündən çıxır. Elədi. Bunun da 500 kuruş var, dövləti var. Elə bilir ki, dünyalar bunundur. Kimin necə dolandığını mən yaxşı bilirəm. Kimin necə dolandığını mən də yaxşı bilirəm. Onlar elə bilirlər ki, sizin kimi gözəl qadını hədiyələrlə almaq olar. Hədiyələrdə mənə nə isti olur, nə də soyuq. Mən də sizə hədiyə verərdim. Amma sizi incitməkdən qorxuram. Senyor Markiz, ümumiyyətlə, siz mənə heç vaxt incitməmişsiniz. Və heç vaxt da belə şeylərdən incitməm. İnanıram, yəqin edirəm. Buyurun için. Çox sağ olun. İnanıram, yəqin edirəm. Heç vaxt incitməyəcəksiniz mənə. Çünki heç nəvzi yoxdur. O ki qaldı, mənim bütün bacarıqlarımı sınaya bilərsiniz. Məsələn, mən sizin nə evinizi sınayım, hər nə evinizi? Mən hər şeyi bacarıram, sınayın məni. Məsələn, nə evinizi sınayım, nəyi? Lənət şeytana, siz o qədər gözəlsiz ki. Səndən artıq lütfkarsız, sinyor, lütfkarsız. İnanın, mən hərdən öz əla həzrətliyimə lənətdən yaptırmaq istəyirəm, lənətdən yazmaq istəyirəm. Niyə? Hərdən bu qrafın yerinə olmaq istəyirəm. Onun kimi pullu dövlətdə olmaq. Yox, pul nədir, pul boş şeydir. Mən indi sizə axmaq söz deməkdən qorxuram. Bəli. Çaşkın grafın yeri ne olaydı? Onda neyini yerdiniz? Siz yine evlenerdin. Gör ne dedi?
gecə dalışıb yanırsa, mənlə aşkanın sahibəsi ilə evlənmək istəyir. Amma həqiqətən də mənlə evlənmək istəsiydi, balaca bir çətinliyi meydana çıxardı. Mən ona ərə getmək istəməzdim. Mehmanxanada nə qədər adam yaşayırsa, nə qədər kişi varsa, hamısı mənə aşık olur. Həmisi mənim dalımca düşür. Hamısı da mənlə toy eləmə fikrinə düşür. Təkcə bu. Bu yunulmamış. Ayı. Ha ayı. Mənə bu cür kobud rəftarına cürət edir. O birinci adamdır ki. Mənim gözlərimdən zövq qalır. Yox, mən demirəm ki, hamı yerə mənə aşık olsun. Amma bu cür saymamazlığa da yol vermərəm. Ha o qadınları sevmir. Qadınlara nifrət bəsləyir. Bədbəx doxmaq. Görür, əsr qadına rast gəlmir. Amma rast gələr. Bəlkə də rast gəlir. Birisinin burnu olma. Mənə ləzzət eləyərdi. Əsiz adam o. Mənə lazım deyil. Var dövləti qiymətləndirirəm də. Qiymətləndirirəm də. Mənə zövqünə bir istəyirəm. Mənə xidmət göstərsinlər. Mənim başıma vurmasınlar. Mənə məhdud olsunlar. Ne edeyim? Bu da məndə bir zəiflikdir. Amma öz aramızdır. Bu tək mənim yox ki. Bütün qadınların zəifliyidir. Ərə getmək qətiyyən düşünmürəm. Mən namusla yaşayıram və öz azadlığımdan zövq alıram. Məni görəndə özümdən gedən bu müqəbbaları ələ sınacaq. Amma pis yer! Ana təbiəti dünyada yarattığı ən gözəl məxluqa nifrət bəsləyən daşıraki loğalıq isə məhv eləmək üçün bütün məharətimi işləyəcəm. Orta toqdaçı qışqırır, deyir ki, dəyişi istəyirəm. Qışqırır, deyir, təzəsini versinlər. Bilirəm, mənə də deyib. İndi tapacam. Gedin, gətirin, verin, mən aparım. Mən özüm apararam, sən narahat olma. Necə yəni sən özünə... Sən! Qız uşağı! Qışqırır ağlında otağına! Dəyişi yaparacaqsan? Hə, Fabrisi, mən özüm aparacam. Amma mən görürəm, ona qulluq etmək sizin xoşunuza gəlir. Mən hamıya qulluq edirəm, xahiş edirəm, mənim işlərimə qarışma. Ay gördüm, bizim işimizdən heç bir şey alınmayacaq, bu mənim başımı tolanır. Axmaq, axmaq, bunun iddiasına bax, qudurub. Amma bizim şərtlərimizə görə mehmanxanaya gələnlərlə mən məşğul olmalıydım. Ha, siz bəzən onlarla nəzakətsiz rəftar edin. Sizə çox nəzakət göstərirsiniz. Mən kimə, necə rəftar edəcəyimi özüm yaxşı bilirəm. Mənim işlərimə pırınızı soğuk. Əmi! Mən işdən düşürəm. Bəs salam. Özünüzə başqa bir xidmət çıxartın. Oy, Fabrisi, əzizim, yox, neynirsin? Yox. Neynirsin, Fabrisi? Məyər mən səni belə bezdirmişəm, əzizim. Mən məyər mən səni belə bezdirmişəm, Fabrisi. Atanızın ölüm qabağı nə dediyini xatırlayın, Mirandəliyimə. Atam? Vaxtı gələndə mən atamın nəsiyyətlərini yadıma salmağa çalışarım. Atacam, vaxtı deyil, gedin, xoş edirəm, git. Mənim görüm o qədər də qalın deyil, mən sizin hərəkətlərinizə göz yuma bilmirəm. Hansı hərəkətlərimə, Fabrisio? Hansı hərəkətlərimə? Siz mən nə hesab edirsiniz? Yox, yüngül beyin, massatan, ya axmaq? Təcrüb edirəm, Fabrisio, sənə, mən təcrüb edirəm. Bura gəlib gedən o kiray məşinlər kimi. Hədiyələrdə mənə nə? Mənə heç bir istisi soyuqı yoxdur. Fabrisio, mən... Başa düş, onlarla nəzakətlə rəftar edin. Haa! Üzlərdə gülürəm sən. Yalnız və yalnız, mehmanxanamızın gəliri üçün edirəm, başa düş. Fabrisio, eşq sevdası üçün mənə bir nəfər rivayətdir, o bir nəfər də varımdır. Kim mənə gözəl xidmət göstərsə, onun məndən şikayəti olmayacaq. Mən neyim ki, bəzən mənim səmimiyyətindən insanlar başqa cür fikirləşirlər, başqa şeylər çıxardırlar. İstəyirsiniz, başa düşün, Fabrisio. İstəmirsiniz, özünüz bilərsiniz. Mən sizə deyim, onu başa düşmək hər kişinin işidir. Gəh məni göyə qaldır, gəh oradan yerə çırpır. Deyir ki, məni sevir, amma öz bildiyin kimi hərəkət edir. Deyir, yüngül deyirim, amma istədiyini eləyir. Heç bilmirəm mən neyini. Başa düşürsünüz, amma neyini? Qulaqlarıma qədər aşıq olmuşam. Bütün həyatımı ona verməyə hazıram, amma... Amma əslində, Miranda əlində doğru söylür. Müsafirlər gəldi gedər. Görərsiniz, Mirandayın axırda mənə qalacaq.
Ağa, size mektup var ağa. Ne var? Mektup. Mektup? Git şakalat getir. Bunu da apar. Mektup. Şakalat getir. Şey ama bir yan var 1753 yıl bunun için yazır. Ha, Rase Tokani benim dostum. Azizim kavaler. Şehrimizde baş veren hadise seni mecbur elemeliçi gaydasan Graf Manna vefat edip yazık yazık Graf Manna. Heyif ondan heyif ondan. Ve öz kızına 150 bin skudo. 150 bin skudu miras koyuyor. 150 bin skudu. Ve biz hamımız istiyoruz ki bu miras size kısmet olsun. Bunun için bazı işleri görmüşüm. Bunu onlardan kim hayç edilir? Onlar hamısı bilir ki benim arbatlardan zehlem gelir. Bu dostum da hamıdan yakışı bildi bilir. Bana hamıdan pis əsəbləşdirir. Arba, benim arbatım olacak heç bir vaxt. Arbat. Kara kızdırma bundan 1000 defa yakışı. Dostum. Ha. Gelmeyi ola. Sinan Arkiz buyurun. Buyurun rica ederim. Siz ve ben. Ürək söhbət eləyə bilərik. Siz mənə şərəf verərsiniz, buyurun. Mən sizə bir söz deyim, malum. Bu qraf bizim məclisə yaraşan adam deyil. Əzizim Markiz, əgər istəyirsiniz sizə hörmət eləsinlər, gələ siz özünüz də başqalarına hörmət eləyəsiniz. 150 min skudu, yox. Nə qədər? 150 min skudu. Axı siz mənim xasiyyətmə bələdsiniz. Siz bilirsiniz mən necə insanam. Amma bu qrafı görəndə elə bir başma qaynar su tökürlər. Bilirsiniz niyə ona nifrət edirsiniz? Çünki o sizin rəqibinizdir. Eşikdə rəqibiniz. Sağ, zadəgansınız. Ağıllı adamsınız. Aşkına sahibəsinin dalınıza düşmüşsünüz. Ayıb da, ayıb. Axı o məni tilsimə salır. Tilsim boş şeydir. Tilsim boş şeydir. Bu sizin damarınızın boşluğundandır. Bəs məni niyə tilsimə salmırlar? Niyə salmırlar? Çünki mən onlara inanmıram. Ona görə də mən tilsimə düşünürəm. Bilirsiniz, mən özüm də gah elə düşünürəm, gah belə düşünürəm. Şimdi özgə fikrin dərdini çəkirəm. Bilirsiniz, kənddəki işlər müdürüm məni yaman darda qoydu. Yəqin dələ düzdüq eləyib. Yox, onun... Kerametinden darda kaldım. Şimdi dilenci diyeceğim. Bu ne zibildi böyle? Git başkasını tap getir. Bu... Eğer siz iğren birisiyse... Yaksıdır. Hoşum geldi. Ne ahmak adamdı. Bütün evde bundan artık şakalar duyuyor. Git tap getir! He, onu değildim ahı. Kətdəki işlər müdürümün kəramətindən mən darda qaldım. Darda qaldım, mən sizə şakalatsız qaldım. Bilirsiniz, o mənə elə bir poçta ilə kətdən 20 sixin göndərməyə... Yox, göndərər, narahat olmayın, ama göndərər. Ama göndərməyə. Göndərər, biraz gez, biraz tez. Bilirsiniz, göndərər. Mən də burada söz vermişəm. Siz axı zadəgansınız. Söz vermək nə olduğunu bir yaxşı bilirsiniz. Bilirsiniz, mənim imkanım olsaydı sizə kömək eləyərdim. Mənim də pulum yoxdur. Mən də pul gözləyirəm, bağışlayın. Bəs siz mənə bircə həftəlik, 20 sixin borca verə bilərsiniz? Dedim axı, mən özüm də pul gözləyirəm. Mən heç vaxt inanmazdım ki, sizin cibinizdə pul olmasın. Mənim cibimdə əlbəttə ki pul var. Bu sadəcə bir sixin... Bir dəqiqə. Bu sixin qızıldı ki, bunu mənə verin də. Bu mənim axırıncı pulumdur. Qorxursuz qaytarmayar. Mən qaytaracaq. Yaxşı, götürün, götürün sizin olsun. Çox sağ olun, dostum. Mən gedirəm. Çox sağ olun, bir balca işim var. Gedim gələcəm. Nə qanmaz adam, nə qanmaz adam. Onu deyirdim axı. Naharda görüşərik. Görüşərik. Çox sağ olun, dostum. Axmağım buradır. Yaxşı qutardım. 20 sexini almaq istəyirdi, bir sexindən başımdan oldu. Bir sexini qaytarmasa da olar, elə bir şey deyil. Amma əsas odur ki, gəlin mənim zəhləmi tökməyəcək. Sonra deyir ki, mən zadəcanam, mənəm, mən zadəcanam, zadəcana bir bax. Lənətə gəlmiş. Ola! Sizə nə lazımdır? Yaxşı dəyişik götürmüşəm. Nə gətirmişsiniz? Dəyişik. Camaşır. Qoyun oraya, yaxşı qoyun. Rişə edirəm, heç olmasa bir diqqət yetirin. Baxın, nədir o, nə? Baxın, görün, xoşunuza gəlir. Nədir axı, nə? Kətan dəyişik, axışını... 10 pound. Mən belə bahalısını istəmirdim. Mən bəlkədən biraz yaxşı olsaydı kifayət eləyirdim. Doğrusu, sinyor, mən bu camaşırı alicənab sinyorlar üçün saxlamışam. Başqasına dünya dağılsa da verməzdim. Çünki bu sizsiz.
bayağı lütfkarlıktır. Siz bayağı lütfkarlıktır. Siz hele bu süfrelere dikkat getirin. Bakın nedir bu? Ne? Flaman ketanıdır ben bilirim. Onun çiklenmesine lüzum yoktur. Bir defa yığılandan sonra tamamıyla körlanacak. Koyun körlansın sinyor. Ben de bunlardan çoktum. Ben bunları sizin kimi ailecana yüksek meziyetler olan sinyorlar için saklamışım. Ama pis gibi ona tirlenme. Hayır sana olsun. Kaş kabağının zehri mah tükülür. Bir kişi ki kadınla da zahresi gelir. Onları ya ora koyun ya benim laçeyime verin. Özünüz rica edirem zahmet çekmeyin. Ben bunları kamodun üstüne koyuyorum. Hala istiyorsunuz koyun. Öyle bir taş parçası. Peki bu üreği yoktu. Eğer böyle desem ben battım. Yaltaklanmazsınız. Arbatlar hamınız birbirinizin kıraksız. Bağışın ama bu belirli kısım. Senyor, nahara halına hazırlamamı emredirsiniz. Ne olsa yiyerem. Oh necik yani sizin hansı yemeği sevdiğinizi bilmek isterdim. Eğer sizin üreğiniz isteyen yemek varsa hizmetçini yanıma gönderebilirsiniz. Bana bir şey lazım olsa ben öz hizmetçime diyerim. Kişiler? Kişiler bu işi bacarmıyorlar ki. Onlarda ne vakt var ne de hövsele ne de ellerinde dat. Eğer sizin üreğiniz İsteyen yemeği mesela kızartma, bozartma olacaksa bana bildirebilirsiniz. Yaşı artık hiçbir şey demeye lazım değil. Best. Akmak adamlar, böyle şirin dillere uyurlar, aldanırlar, tora salırlar özlerim ben yorulayım. Başka nasıl istiyorsunuz? Üreğinizden geçen bazı şeyler. Eğer bir şey lazım olsa, ben özüne çekime diyerim ve siz aha. Bu hareketlerinizle Graf'la Markiz'in başına açtığınız oyunları benim başıma açabilmezsiniz. Bu mümkün değil. Siz o iki sinyor hakkında danıştınız. Evet. O iki sinyor mügabba. Onlar hakkında sizin fikriniz necedir? Bence çok zayıf, ahmak, şorgöz insanlardı. Mehmanhaneye gelirler sinyor. Otak kirayelirler. Hele sen isteyirler. Menden işkbazlık elesinler. Ama teessüf ki, biz onlarla nezaketle danışırıksa, isterle gülürükse, iltifat gösterirükse, yalnız ve yalnız mehmanhanamızın gelir için edirik. Bəli. Sizin bu səmimiyyətiniz mənim çox xoşuma. Eğer benim yeganə gözəl xüsusiyyətim varsa təbiətdən, o da benim səmimiyyətim, mən çox səmimiyyəm. Ama sizə məhəbbət göstərənlərin qarşısında, riyakarlık elemeyi de bacarırsınız. Riyakarlık? Evet. Senyor, siz ne danışırsınız? Riyakarlık ara, ben ara. Bak, siz beni o iki senyordan soruşun derdinden deli divane olan. Görün ben, onlara azacık da olsa meyil göstermişim. O cüre, arvat görende ağızlarının suyunu akıdan kişilerden. Benim zehlem gelir. Hala kadınlar var, kişilerin de alınca düşürler, rehleri gelir, onlardan ümumiyyətlə zəhləm gelir. Bana bakın, balaca değilim, yaşa dolmuşam, düzdür, o kadar da gözəl değilim. Ama çok yaxşı adamlar istəyib mənim, ama öz azadlığımı elden vermək istəmirəm. Çünkü məncə azadlıq çok qiymətlidir. Elbet, azadlıq çok büyük hazinədir, azadlıq çok büyük. ama o hazinəni axmaqcasına itirən adamlar çoxdur. Mən elələrindən deyiləm. Benim ağlım hele başımdadır, rica ederim. Ne yaxşı. Sinyor, ola bir sözle soruşum. Buyurun. Siz evlisiniz. Hayır. Ben evli değilim, bana arvat lazım değil. Allah yaxşı, koy lazım olmasın sinyor. O da kadınlar, oy kadınlar. Sinyor, kadınlar, oh. Yok, herhalde kadınlar hakkında pis danışmak bana düşmez. Ben siz yegane kadınsız ki, kadınlar hakkında böyle sözlerdir. Ben eşitmemiştim. Sinyor, ben bu mehmanxanada neler görmüşüm, neler eşitmişim. Onu da deyim ki, kadınlardan kaçan kişilere yazgım gelir. Bağışla gelirim, sözümü bıraktım. Mezeli kadınız. İcazenizle. Siz telaşırsınız. Bəli, siz başınızı ağrıtmak istedim. Yok, ne danışırsınız? Sizinle söhbət edin, mənə xoşdur. Siz mənə eğlendirirsiniz. Yok, xoşdur. Yok, niye eğlendirirsiniz? Bak, hamısı belədir. Hamıyla bak, belə olur. Bak, bir iki dəfə belə oradan buradan söhbət edin. Mən özüm də təklik sevənəm. Təklik sevən, tək azad olmaq, hayallara dalmaq. Biraz olanı oradan buradan söhbət edirəm. O saat bilirsiniz ne olur. Başlayırlar
arkamca düşmeye, arkamca sürünmeye o kişiler. Arkamca sürünmeye. Gör nece zevk insanlardır. Demek siz değilsiniz ki onlar size aşık olurlar. Ben bir sözle nece, böyle bakırlar ağızdanlar. Sonra birden aşık olurlar. Böyle birden aşık. Böyle İnandırım sizi, inandırım sizi. İnanın ben hiç bak bunu başa düşebilmemişim. Yani, başa düşmezsiniz, ona göre ki sizde bilirsiniz kişi mehareti var. Kişi mehareti. Bence. Kişi mehareti, böyle. Elbette, onlar çok zayıf ve zavallı mehluklar. İlahi, oy sesini titriyor. Esir kişi muhakeme edilsin, senyor kavalier. Senyor kavalier. Elinizi mənim. Elimi neyini? Elimi neyini sen mənim? Elimi neyini sen mənim? Tər təmizdir, baxın gül kimi. Baxın elimi... Elinizi... Elimi verərəm mən, ne var burada ki? Xayş! Elimi istəyir mənim. Yalvarıram elinizi. Elim mənim, buyurun elim. Mənə deyir ki elimi verin mənim. Oy! Oy! Birinci dəfə dik həyatımda əsir kişəli dəyir əlimə. Bir dakika. Kifayet değil. Bak şimdi o, adını kişi koyanlardan birinin elini elime almış olsaydı, o zaman onun derdine del olduğumu düşünerdi, özümden giderdi. Ama sinyor, ben size and içirem ki, dünyanın kızıllarını, brilyantlarını, bütün bahşişlerini, definelerini de bana verseler, ben onlarla, bana karşı serbest davranmalar. İcazı vermem. Ama size bir şey lazım olsa hizmetçini yanıma gönderebilirim. Senyor, ben size bu dünyada hiç kime göstermediğim hürmet ve izzeti göstereceğim. Senyor bana böyle çok böyle meyil göster. Bu ne içindi bu böyle için? Ben deyim, bilirsiniz mi senyor? Sizin bak yüksel meziyetlerinizden ve rütbenizden asıl olmayarak ben sizden serbest danışabilirim. Çünkü siz benim size olan meylime pis mana vermezsiniz. Kötü tekliflerle, ahmak taleplerle benim zehremi tökmezsiniz. Çok garip kadındı. Bundan nasıl garip bir şey var ama ben tutabilmiyorum. Diyesen vahşi ayı yöndemsiz ayı. Yavaş yavaş el memnun olmaya başlayın. Eğer sizin bir vazif işiniz varsa buradan bana göre işinizden kalmayın. Eledi sinyor, eledi ben gidim. Bilirsiniz ben hayatta en çok neyi sevirem? Mehmanhananı ve oradaki işlerimi. Ama size bir şey lazım olsa mütlak lakenizi gönderin. Ben sizin kulunuzda hazırım. Eğer size de bir şey lazım olsa benim otağıma gelebilirsiniz. Nece, ben sizin otağınıza... Yani bir şey lazım olsa? Yok. Cesaret mi? Yok, ben kişilerin otağına gitmirem. Ama lazım gelirse sizin otağınıza ara bir gelirem. Aa, benim otağıma ne için? Ona göre ki, siz benim hoşuma gelirsiniz. Oy. Ben sizin hoşunuza gelirim. Demelim ben. Sinir hayş edirem, pis fikire düşmeyin. Hayş edirem, ona göre hoşuma gelirsiniz ki bazı o sor göz kişiler gibi arvat görende ağzınızın suyu akmır. Ve hiç vakit aşık olmayacaksınız. Her sabaha kadar, hırtlığa kadar aşık olmasa başımdan gideceğim. İcazenizle. Dağılır. Akmır. Abi ne sizi bildi hemen düştü. Ya ben bilirim, uzun bilirim. Benim iradem elimdedir. Bana araba lazım değil ama yine beni toros alabilirse bu salar. Onun danışımdaki samimiyet serbestliği özcü alemdir. Yalnız buna göre ona bende olmak. Yok. Ama yine eğlenme için. Başkalarındansa bunu seçmeye yakışı olardı. Azca eğlenmen için ben azadlığımı yitiririm. Hayır! Yalnız ahmaklar arvat dalınca düşer. Queste l'ora del cagliaccio. Ho giurato che stavolta ve lo faccio. Voglio dirvi qualche parolaccia.
per amore dire proprio sulla faccia. Ma c'è già che non vuoi, fai gli occhiacci, mi censura le parole. Devo allora cantare con dignità, senza volare le porto qui le porto là. Buonasera, signorina, buonasera. Com'è bello stare a Napoli e sognare. Mentre in cielo sembra dire buonasera, la vecchia luna che sul Mediterraneo fa. Bizim mehmanhanamıza hoş gelmiş Züllah Hazretleri. Bizim mehmanhanamızda kalın. Bakın orada yatak otağı var. O bir tarafta yemek otağı var. Buraysa konak otağı. Burada kabul edebilirsiniz. Çay içebilirsiniz. Ürehez isteyen her bir şey eleyebilirsiniz. Başlayın. Siz bana diyebilirsiniz mi? Siz buranın sahibisiz yoksa hizmetçisiniz? Hülya Hazretlerinin hizmetine bir şey hazırım. Hizmetçi. Aydın. İşittin, o bizi Hülya Hazret dedi. Aynı şeyi oynamaya devam edin. Neci yanık? Otur orada. buranın sahibini benim yanıma çağırın. Ben onunla şartlar baresinde danışmak istiyorum. buranın sahibi değil, sahibesi gelecek. Birazdan, mütlek. Eşit gayri adi sinyoralardı. Ben and içebilirim ki bunlar esin nezabetli kadınlar. Ben al adamdan başım çıktı. Bu ne Ege? O bizi Hülya Hazret dedi, ele bildi ki biz böyük adamlarız. Lap yakşı. Demeli bizden nezaketle davranacaklar. Ay vezine iki kat daha kıymet okuyacak. Azizim, onlar böyle şeyleri benimle halledirler. Bilirsen ben böyle yerleri çok parmağıma dolamışam. He, onda biz bu anla tarihe düşmese yakşıdır. Ah, sen hiç ne boşa düşmüşsün. Niye? Ah, burada çetin ne var ki? Bizim kimi? Tiyatroda Knyaginya, Grafinya rollerini oynayan bizim kim aktrisalar? Şimdi burada adi bir kibar kadının rolünü oynayabilmeyecek. Bizimkiler gelecek, her şeyde alt üst olacak. Bizimkiler buraya gelmeye için iki gün lazımdı, iki gün. Nece yani? Ha? Onlar gemide gelirler, Pisa'da, Florensia'ya. Gemide? Yakşı. Signora sahiben bize gelecek. Bu dakika geleceğim, ona haber verdim. Ben çok signoraların hizmetinde olmuşam. Eğer lazım olsa size de hizmet gösterebilirim. Lazım gelse çağırırım. Hortensia bu rolü helal sözünüzün Ali Cenab adlarınızı söyleyin. Ben kitapçıya kaydetmeliyim. Başlandı. Benim adım sizin neyinize lazım? Mehmanhanada kalan her bir adamın adı, soyadı, içtimai vaziyet hakkında lazım olan yerlere bildirmek bizim bir daha vasıta borcumuz. Yoksa vay bizim halımıza. Bizim soyadımızın ahırı çattı. Çokları da gondarma adlar değiller mesela. Bizim için farkı yoktu. Ne değiller onu da yazırız. Kalanı bizi meraklandırmış. Onu da yazın. Yazın ki Palermo'dan. Palermo'dan. Baranessa. Baranessa. Hortensia del Poggio. Hortensia del Poggio. Sicilyalı kan kaynar. Ve sizin? Ne? Adınızı deyin zahmet olmasın. Adınızı deyin Grafinya Dianira. Adınızı deyin. Rica ederim. Lütfen. Nece yani eşitmediniz ne dediler? Eşittim. He yazdım. Zatalileri Grafinya Dianira. Deli ben. Soyadınız. Soyad da lazım da. Elbette. Yazın Roma'dan. Roma'dan. Del Sole. Del Sole. Ve salam. Ben demiştim bu alasızada kadınlardılar. Allah bahşişler olacak. Görersin. Signora sahibin nice gelecek. Yakşı. Teşekkür. Hizmetinizde olmak şeref verir. Grafinya. Acizane, hizmetinizde ya. Grafinya. Hizmetinizde patlayacak gelmeydi. Ay.
Ne yaman təmtəraqlı kadınlar. Ama mərc gələrəm ki, bunlar əsizadə xanımlar deyirlər. Əsizadə xanımlar tək gəlmirlər. Sinyoralar, salam. Hoş gəlmişsiniz. Salam sahibim. Mən sizinlə şərtlər barəsində danışmaq istəyirəm. Siz? Bəli. Məyər siz təksiniz? Kavalerləriniz, xidmətçiləriniz yoxdur. Kavaler? Tək mi oluruq ki? Yox. Mənim ərim baron, indi bura gələcək. Aha, baron. Siz nəyə gülürsünüz, sinyora? Heç, heç, onun ərini bulmuş. Aa, barona gülürsünüz, ərinizə. Mənlərin çox məzəli adamdır. Tez-tez bizə gülməli hadisələr danışırsınız. Ona görə güldüm. Çox. Mənim ərim indi onun əri Graf Orazio ilə bura gələcək. Siz Grafa da gülürsünüz. Gülüm. Mənli başda apara bilmirsiniz. Mən sənə əvvəldən dedim, axı səhnədən başqa heç yerdə oynaya bilmirəm. Sinyoralar, biz burada təkik və bizi heç kim eşitmir. Yəqin ki, bu Grafinya Baronessa heç vaxt... Siz nə demək istəyirsiniz? Siz demək istəyirsiniz ki, yəni biz əslində əsl nəcabətli qadınlar deyilik? Baronessa, xahiş edirəm, həyəcanlamayın, yoxsa Grafinya bir təhər olar. Çox təhər lazım deyil. Grafinya, Grafinya. Dedim axı, mən... Aha, mən dedim axı, mən deyəndə onu demək istəyirsiniz ki, siz heç vaxt, heç siz vaxt... Siz əgər bunu bilsəniz, deməli ağıllısınız. Siz onu demək istəyirsiniz, sinyoralar. Adi qadınlar olduğunuz halda, ali cənab qadın rolu oynamağın nə mənası? Düz tapdın, tapdın, siz bizi tapdın. Adını da aktrisa qoymuşsan, bir dənə rolü oynaya bilmək. Dedim axı, mən səhnədə başqa heç yerdə oynaya bilmək. Çox şadam, çox. Mən də çox şadam ki, siz məhz bizim mehmanxanaya yerləşmişsiniz. Bizim mehmanxana sahibəsi də gözəl xanımdır. Mən burada hamıya himayədarlıq edirəm. Elədi, sinyor Markiz mənim mehmanxanamda yerləşməklə bütün sakinlər həmçinin mənə himayədarlıq edir. Oo, çox gözəl. Əgər sizə nəsə lazım olsa, əmr edin. Ay, dedim də. Yox, elə sizin nəzakətiniz... Mənə yetər. Grafinya, siz də, əmr edin. Sizin kim ali canavın? Diqqət dairəsində olsam, özümü dünyanın xoşbəxti sayaram. Bəs təsə bacarıqsızdır. Rola elə girib ki, aləv saçır, ateş saçır. Xanımlar, xanımlar, bura baxın. Aaa!
necədir? Nahşadır. Mənim zövqüm necədir, bəyənirsiniz? Çox gözəldir. Çox gözəldir. Mən heyran oldum. Mən ömrümdə belə yaylıq görməmişəm. Mənə versəydiniz imtina eləməzdim. Mən sizə bir söz deyim. Bizim bu qrafın heç zövqü yoxdur. Mən bunu Londondan gətirmişəm. Oo, çox gözəldir. Sinkardır. Amma al sənin olsun deməyəcək. Deməli xanımlar, bunu saxlamaq qaydaları var. Aa, baxın. Deməli, baxın. Bunu bir. Bir. İki. Beş. Ve belə. Bax, bunu bu cür saxlamaq lazımdır ki, süzülüb getməsin. Buyurun. Aa, bunu sizin otağınıza aparmağımı əmr edirsiniz. Xeyr. Öz otağınıza aparın. Necə? Mənim otağıma? Bəli, mən bunu sizə hədiyə eləyirəm. Necə elədim hədiyəni? Amma mən istəmirəm. Xahiş eləyirəm, götürün. İstəmirəm, xahiş. Mən bunu sizə hədiyə eləyirəm. Xahiş eləyirəm, götürün. Xahiş eləyirəm. Sinyor Markez, bax, sizi qıcıqlandırmamaq üçün, nəzakətsizlik etməmək üçün, bax, bu yaylığı mən götürürəm. Yoxsa götürməzdim ömrümdə. Əl oynadım. Aktrisaların adı çıxıb. Mirandolina! Necə? Mirandolina! Yenə gəldi. Mirandolina! Mirandolina! Mən sizi axtarırdım. Mən sizi axtarırdım. Buradayım. Baxın, o xanımların yanında söhbət eləyirik. Xanımlar. Oo! Xanımlar, hörmət və ehtiramı bildirirəm. Acizane rica eləyirik. Mirandolina. Eləmə. Aha. Yağlı lazım değil haş. Bu haşından yağlı tükədi. Ama ben bu yağlı tükələri pişirə bilmirəm. Göster. Sinyor Graf. Bəli, bəli. Baxın görün, Sinyor Markiz. Mənə necə füsünkar yağlı. Haş eləyirəm, gizlədim bunu. Mən bu cür şeylərlə lütfələm. Bravo, bravo Sinyor Markiz. Çox gözəldi, bravo, bravo. Çox gözəldi. Haş eləyirəm, gizlədim. Gizlədim, haş eləyirəm. Mənə deyir, göster. Ax, mənə bir axma. Loğalının kasıbı ömür boyu yola getməyəcək. Gizlədim, mən belə şeyim. Mirandolina. Ben? Eğer hanımlar icazə versəydilər... Buyurun. Sizə iki kəlmə söz deyərdim. Buyurun. Sözüm var. İki kəlmə. İki kəlmə. Söz deyəcək. Söz deyəcək. Bir bunu baxın. Hamı sıbırlayaq da. Necə də gözəl. Bu mənim sizə bağışladığım sırğalara tam uyğun gələcək. Elədir, uyğun gəlir, amma bu daha gözəldir. Görün bu qrafı. Brilliantları ilə, pul ilə lənətə gəlsin. Deməli belə, Mirandolina. Mən bunu sizə hədiyə eləyirəm. Götürmərəm, gətir. Rica eləyirəm, əgər bunu götürmərsəz... Mənə qarşı böyük nəzakətsizlik eləmiş olar. Rica eləyirəm. Götürürəm. Sizi qıcıqlandırmamaq üçün mən onları götürürəm. Əl oynaq. Sinyor Markiz. Bəli. Sinyor Markiz, necədir? Xoşunuza gəlir, məyər gözəl deyil? Mən elə gəlir ki, yaylıq öz-özlüyündə daha ecazkardır. Hər əlbəttə bu əşyalar arasındakı olan məsafə, fərq nəzərə çarpacaq dərəcədə əhəmiyyətlidir, Sinyor Markiz. Amma mən hədiyələrimi gizli surətdə eləyirəm. Bəli, siz hədiyələrinizi gizli surətdə eləyirsiniz. Bəli, gizli surətdə eləyirəm. Bəli, Sinyor Markiz, bəli, elədir, elədir. Gizli surətdə eləyirəm. Az qala burnum sınmışdı, yaxşı deyə bilər, iki nəfər dalaşanı üçüncüsü burnunu soxmasa yaxşı. Xanımlar. Bəli. Siz məni nahara dəvət eləyə bilərsiniz. Gözləyin, gözləyin. Başlayın. Qrafinya. Olar. Mən kiminlə tanış olmaq şərəfinə nail oluram? Mən qraf Albert Yaritayam. Bu ki, çox məşhur bir soyaddır, bəli. Siz... Qulluğunuzu hazıram, sinyoralar, qulluğunuzu hazıram. Siz burada yaşayırsınız. Bəli. Hə. Çox qalacaqsınız? Güman edirəm ki, bəli. Siz əslən hardansınız? Mən Neapoldayam. Biz elə demək olar ki, sizinlə həm yerliyik. Mən də Palermodanam. Palermodanam. Mən sən Romadanam. Hə, amma öz
işimle əlaqədar hər hansı bir Neapollu sinyorla tanış olmağı çox istərdim. Bəli. Qulluğunuzda həmişə hazıram sinyoralar. Ha, qulluğunuzda hazıram. Mirandalina. Bəli, sinyor qraf. Bəli. Tapşırın mənim otağımda. Aha. Üç nəfərlik tutmaqsınlar. Baş üstə. Düz yani, üç nəfərlik. Niyə üç nəfərlik? Çünki mənim masam elə balacadır ki, onun arxasında yalnız üç nəfər otura bilər. Sinyor qraf, siz buna görə mənə cavab verəcəksiniz. Bəli. Cevap vereceksiniz siz bana buna göre. Ben yine bu cücağın dövdüm. Siz neye göre sebleşmişsiniz Sünyer Markiz? Niye sebleşmişsiniz? Ona göre sebleşmişim ki bu hanımlar artık beni davet edeyimler. Aa, özlerine kavaler seçmeyi onların öz ihtiyarındadır. Biz gidiyorlar. Sonra nahar eyleyelim. Nahar eyleyelim. Biz tek. Sonra? Sonra. Yaxşı. Yaxşı da olur. Miranda Lina. O yaylığıyla saklamak olmaz. Bütün katılıyım. İnanın ki o brilyantlardan ne kadar deseniz dünyada var. Ama bu yaylıktan tapmak gayri mümkündür. Ben onu pambuğa büküm. Böyle saklayacağım. Ben, bir ben süzülüp gitmesin. Beli. Sinyor Markiz. Beli. Eğer o yaylıktan tapsanız beni yattan çıkarım. Mütlek. Mütlek ben size bu yaylıktan hediye edemeyeceğim. Çünkü siz beni takdir ediniz. Siz beni. Görürsünüz, görürüm. Gülgülerden kalmayayım. Özür istiyorum, özür istiyorum. Bir dakika. Miranda Lina. Ben bu hanımlara kulluk eləsəm, sizin acımıza gelmez ki. Geçeyen, Sinyor Kraf. Eğlenin, dincelin, ne kadar istiyorsun? Ben bunu sizin için eləyirəm. Ben bunu ona göre eləyirəm ki, sizin mehmanxananın gəliri şöhrət artsın. Ama ben tamamıyla size məxsus. Mənim qalbim də sizə məxsus. Mənim var dövlətim də sizindir Miranda Lina. Onlardan tam istifadə eləyə bilərsiniz. Mən sizə haqq verirəm. Tamamilə istifadə eləyə bilərsiniz. Təşəkkür edirəm sizə. Gözəl xanımlar, gedək. Gedək, gedək. Miranda Lina, hələlik. Hələlik, hələlik. Kəməyinə çıxdırmayacaq. Məndən heç nə əldə edə bilməz. Özünün səfi himayədarlığı ilə Markiz də həmçinin. Əgər mən onların hər hansı biri ilə fırlamaq istəsəydim, əlbəttə ki, çox pul xərcləyəni seçərdim. Amma olan heç biri mənə lazım deyil. Mənim başıma yalnız bir cəfkil var. Kavaleri özümə bənd eləmək. Və mənə dünyanın qızıllarını da versənər, dəfinədən də versənər. Mən bu ləzzətdən imtina edəməyəcəm. Yoxlayacağım. Yoxlayacağım. Ola bilər. Ola bilər ki, bir şey alınmadı. Amma əgər qadın öz qadınlıq məharətindən lazımınca istifadə edərsə, hansı kişi onun qarşısında tab gətirə bilər? Meydanı qoyub qaçan adam ola bilsin ki, məğlub edilməkdən qorxur. Amma adam ki, qaçmır, dayanır, qulağa sır, öz aramızdır. Otağına çağırır. O adam geç ya tez. İstəsə də istəməsə də təslim olacaq. Ağana söylən. Eğer istiyorsa şorba artık masanın üstündədir. Buyura bilər. Cəsarətin çatırsa özün de. Oh, deyərəm. Yox, ben ondan korkuram. Yaman hissidir, özüm denir. Mənim ağam hissidir, düzdür. Kadınlara karşı hissidir. Ama kişilere karşı çok mülayimdir. Kişilere karşı mülayimdir. Kadınlara karşı da hissidir. Ece bakmak adamdır. Dünyanın en güzel mehluklarını sevdir. Yok, özünü söyle. Ağa! Hele! Arzu edirsinizse yemek təqdim edilmişti. Aha, yemek! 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 Ah! Ah! Ne
Niye sen bugün naharı hemşaşından tez veriver ha? Yok, bizim otağa birinci verdiler. Orada bir senyor barbar bağırırdı ki yemeği birinci ona təqdim eləsinler. Ama senyora Mirandelina dedi ki, hayır, gettiyen olmaz, birinci yemeği bize versinler. Dikkatine göre ben ona teşekkür ederim. O çok yakışı, kadın da elahası. Ben çok yerde olmuşam, ondan yakışı mehmanxana sahibesine rast gelmemişim. Sen de ona aşık olmuşsan, axmaq. Ben... Sizin acığınızın tutmağından korkmasaydım, ömür boyu onun yanında kul kimi işleyerdim. Sen ona çok lazımsan, axmağın bir axmaq. Ben öyle bir kadının yanında ömür boyu lakeyliği elemeye razıyam. Ah, lanete gelesen, hamını öz tilsimine salın, hamını. Ben özüm de bu tilsime düşsem çok gülmeli olacak. Ama yok, sabah ben gelirim Livorno'ya, birbaşa Livorno'ya. Koy bucun ne hüneri var göstersin. Ama bilmelidir ki ben o diyen kişilerden değilim. Mendeki kadınlara karşı olan ikrahı mehvelemek için çok şey lazım. Ağa, sahibe bana tapşırdı ki, eğer cüce istemirsinizse size göğerçin göndersin. Benim için farkı yok. Senyor sahibe bana döne döne tapşırdı ki, eğer yemek hoşunuza gelmirse ben yadımda saklayayım ona diyeyim. O bu yemeği özelleriyle. Özelleriyle. Ondan idi da, yok ondan değil. Ama çok tatlıdır, çok tatlıdır. Çok lezzetlidir. Sahibeye benim teşekkürümü bildir. Başta var Hasan. Başta yok, ged ona indi benim teşekkürümü bildir. Garibedir. Kadına iltifat, ehtiram elemeyi istiyor. Lezzetlidir adam parmağlarını yalamak istiyor. Eğer Mirandelina ile bile güzel yemekleri hazırlayacaksa, hiç vakit onun müşterisi eski olmayacak. Güzel yemeği, güzel değişik. Bir taraftan bakanda özü de... Pis değil, yakşı kadındı. Ümumiyyətlə bilirsin benim kadınlardan niye zəhləm gedir? Çünkü onlar yalancıdırlar. Yalancıdırlar. Mən anladırlar. Ama bunda ki o səmimiyyət... Başka... Ağa. Götür görüm. Mirandelina, özünün balaca istedadına sizin hoş münasibət bəslədiyinizə görə size teşekkür ediyorum. Aferin canım qasıda, aferin. O size bu saat yemek pişir ama ne yemeği pişirir bilmirəm. Özü pişirir? Özelleriyle. Şarap bir. Ona karşı biraz layaqatlı olmak lazım. Mehriban olacağım. Pulunu iki kat artık vereceğim ama sabah çıkıp gideceğim. Grafada nahar verdiler mi? Bəli ağa. O iki nəfərle nahar edilir. Ha? İki nəfər kimdir iki nəfər? İki kadındı bilmirəm. İki kadın? Ne axmaq adam, ne düşük adamdı. Kadın gören kimi yanına çekir. Onlar da o kadar razılaşırlar. Allah biz kim diyorlar. Axırda qıraf belə işlerle başını belaya salacak. Onların kim olduğunu bilmirəm ama mehmanxanaya bu yaxınlarda gəliblər. Markiz de nar edir mi? Xeyr, otaqda yok. Yok da otaqlar? Yok. Götürüyorum başka ne var? Başka. İki kadınla nahar edir. Əcəb gözəl məclisdir. Yaxşı mənə ilişməyiblər. Əzilib büzüldüyüz iştahımı çoracaq. İki kadınla nahar edir. Ola! Kimdir? Al onları. Boşkabı al onları. Bağışlayın. Boşkabı ben özellerimle sizin süprenize təqdim eləmək istəyirdim. Ağa bu sizin vəzifəniz deyil. Ah, senyor, mən kiməm ki? Xanımzad deyiləm ki, burada yaşayan xidmətçilərdən heç də artıq deyiləm. Nə qədər təvəzzükü orada. Doğrusu, senyor, mən bu yeməyi, yəni qulluğu hər bir otağa eləyirəm. Ama sizin otağınıza böyük məmuniyyətlə gəlirəm. Çünki özünüz bilirsiniz. Təşəkkür edirəm. Çox ləzzətlidir, çox tatlıdır. Bu nədən belə hazırlanır? Qızartmadı, özüm hazırlamışam. Anda tatlıdır, deməli tatlıdır. Yox, ona görə tatlıdır ki, siz özünüz hazırlamışsınız. Senyor, yox. Çox təəssüf ki, mən yaxşı yeməklər bişirməyi bacarmıram. Sizin kimi senyora xoş gəlmək üçün bunu o qədər arzulayıram ki. Sabah mən gedirəm Livorno'ya. Eğer sizin bir vacib işiniz varsa rica edirəm, mənə görə burada məhtəl olun. Senyor, eybi yox, senyor, eybi yox. Burada kifayət qədər aşbaz və xidmətçilər var. Yemək sizin qarşınıza gəlir. Qadısı, adam barmaqlarını da yalamaq istəyir. Bu yemək nədən hazır? Bu əllər çox işlər görməyə qadır. Şərab ver. Senyor, nə edirsiniz? Bu yemək başqa şərab tələb edir. Burgund şarabı verin. Ah, burgund şarabı. Nar içmek için en güzel şarap. Sizin her barada güzel zövkünüz var. Elə de, senyor, ben çok geç sehv edirəm. Ama bu da sehv edemezsiniz.
Səhv eləmişəm. Şərab ver, şərab ver, şərab ver. Nədə səhv eləmişəm, sinyor? Harda, necə? Səhv eləmişəm. Məni layiqli bir adam hesab eləməklə. Ah, sinyor Kovalyov, ah! Bak, nə üçündür bu? Mən deyərəm, sinyor, bilirsiniz, mən hamıya qarşı diqqətliyəm. Amma görəndə ki, onlar mənim səmimiyyətimdən başqa cür istifadə edirlər. Arxamca düşürlər. Ona görə mənim əhvalım pis olur. Mən bilirəm, nə edirəm. Mən o qədər də qanacaqsız deyiləm, məndən şikayətiniz olun. Yələdir, sinyor, bilirəm. Bilirsiniz, mən öz vəzifəmi yerinə yetirirəm. Yoxsa mənim sizə bir borcum sadım yoxdur ki. Öz vəzifəmi yerinə... Sizin sağlığınıza. Ah, təşəkkür edirəm. Təşəkkür edirəm. Siz çox lütfkarsınız. Əla şarabıdır. Əla, burqun şarabı, əla şarabı. Burqun şarabı mənim ən çox sevdiyim şarab. Sabah gedirəm, mən Livorno. İçirsiniz? Yox, içmirəm, elə belə, söz gəlçin edin. Niyə, nahar eləmişsiniz? Eləmişəm. Evvəlkə bir qədər içəsiniz. Yox, sinyor, mən sizlə bir sürü, qətiyyən, yox. Ama burada nə var axı, biz burada təkik? Mən yerimi bilərəm, sinyor. Heç kim yoxdur, biz burada təkik. Ey, stul ver. Stul ver. Heç bilmirəm, necə deyim, sinyor. Yəqin ölüm qabağı belə eləyir, heç vaxt belə eləməz. Stul ver. Qadaq! Yox, verməsin! Mənlə burdan içərəm! Ax, oradan mən içmişəm! Olsun, sizin artınızı içərəm! Ay, yaramaz qadın! Qadaq ver, mənə də qadaq ver! Yox, içə bilmərəm! Yediğim vaxtdan çox keçib, bitər olur! Qadaq ver! Belə narahat olma, siz əyləşin də! Əyləşin! Nə qarşısınıyor, mən oturam! Xayr, rica edirəm, əyləşin! Əyləşirəm, yaxşı! Söz. Sinyor Markiz, sinyor. Qraf bunu görsələr, bəlaya düşərəm. Nə üçün? 200 dəfə mənə yeb içmə təklif ediblər. Heç birinə də razı olmuşum. Deməyin, ha, yaxşı. Əyləşmişəm. Sahibənin mənlə bir masa arxasında oturduğunu yetişəsə deməyəsən, başımı əzərəm. Arxayın olun, qəbir kimi susacam. Amma deməsəm, rəyim partlayar. Sinyor Kavalyov, sizə zövq verən nə varsa, hamısının sağlığı üçün. Amma bu sağlığın qadınlara qətiyyən dəxli yoxdur. Eloyici, şərab gətir! Qadınlara nə üçün dəxli yoxdur? Ona görə ki, siz qadınları sevmirsiniz. Düzdür, mənim onları görməyə gözüm yoxdur, amma mən istəməzdim. Nəyi istəməzdi, sinir? Bir şey gətirmək mənim üçün. Mən istəməzdim ki, siz... Sən cəhənnəm oldun. Sən cəhənnəm oldun. Mən istəməzdim. Nə istəməzdim? Siz... Get! Rahatlıq olsun. Bəlkə yemək götür. Get, tapşır, iki yumurta pişirsinlər. Gözdə. Pişir, götür, gəl. Suda pişirin yoxsa... Cəhənnəm ol burada, necə istəyirsən? Gizli olsun. Başımı əzəcəm, aynı sənin mən. Get yumurta pişirtdir. Gözdə. Gözlə, hazır olsun, götür gəl. Aydın oldu, ağam o tutub yanır. Mən anlayıram. Bəli, sinyor. Narahat deyilsiniz belə. Siz çox gözəl. İsti deyə belə biraz. Siz çox gözəl qız. Siz məni güldürürsünüz, sinyor. Mən anlayıram, mən sizə bir söz deyəcəm. Buyurun, mən sizi dinləyirəm. Bu sizə şöhrət və qalibiyyət gətirəcək. Diqqətdən qulaq asın, diqqətdən. Mən diqqətlə sizi dinləyirəm, sinyor. Miranlarına, siz yeganə qadınsız ki, sizlə oturup söhbət eləmək mənə bu qədər qorxdur. Bunun səbəbini mən sizə deyə bilərəm, sinyor. Buna görə yox ki, mənim burada xüsusi xidmətlərim var. Əsli, sadəcə olaraq bilirsiniz, insanların qanında qarşılıqlı cərəyan əmələ gəlir. Hətta birbirinə tanış olmayan iki insan, bax iki yad insan arasında belə qarşılıqlı rəğbət, hüsnü, rəğbət əmələ gəlir. Mən dədə, sizə qarşı belə bir mən oyanmışdım. Oradan oyandı, artıq oyandı, nə oyandı? Sinyor, xayiş edirəm, özünüzü ciddi aparın, xayiş edirəm, sinyor, siz ciddi adamsınız. Ciddi adamlara layiq hərəkətlər edin, xayiş edirəm. Əgər mən sizin tərəfinizdən belə bir hərəkət edirəm, ömründə sizin otağınıza gəlmərəm, sinyor. Bilirsiniz, mən ömründə sizin otağınıza gəlmərəm. Düzdür, əvvələr də məndə belə bir şey var, amma indi kişilərə qarşı qələbə bilməyə yararmışdı. Bəlkə siz məni məsxərəyə qoymaq üçün
Böyle şirin dillerle neden çağırmak istiyorsun? Katiyen, bir damcı burgut şarabı. Burgut şarabı Allah bulan. Burgut şarabı Allah bulan. Bu saat özün tamamıyla yitirecek. İçin. Ben siz, içmişsiniz. Ben elbette ben de içirem. Ben de içirem. Tam sarhoş olana kadar içseydim daha iyi akşamlardı. Bir şeytan bir kendi kovardı. Senyor Kavaner. Senyor Kavaner. Gelin. Kadehlerimizi birbirine bırak. Bırak. Kadehlerimizi. Bırak. Yaşasın. Yaşasın. Sadık dostlar. Yaşasın. Birbirlerini ürekten sevenler, üreye pis fikir getirmeden kaderler birbirine vurar. Yaşasın! Ben anlayayım. Ben geldim çıktım, kim yaşasın? Yaşasın, neylesin? Gel çıktı. Bu ne demeydi Senyor Marquis? İyi Senyor Kavaler, ben seslendim, bana cevap veren olmadı. İcazen! Dayadı, hara! Dayan, hara! Senyor Marquis. Özgesinin otağına izazası sokulmak size yaraşan ben. Senyor Kavaler, ben öyle bildim ki siz teksiniz. Ona göre de red edip geldim. Ah biz dostluk, benim nece nezaketli adam olduğumu siz yakşı bilirsiniz. Ne diyorsunuz? Mirandolina, hilgetin, meşeriyetin tacı değil mi? Ne diyorsunuz? Senyor Marquis, ben bura Senyor Kavaler'e hizmet etmek için gelmiştim. Beni biraz hava pis oldu ehvalım. O bana burgund şarabı verip kömek eledi. Bu burgund şarabıdır. Ben burgund şarabı. Burgun. Halis. Halis kıymetini alırım. Yani. Ben bu şarabın mütexessiyem. Gerek bundan bir balaca içim ve size deyim, halistir ya yok. Mene oradan kadeh. Kadeh getir, ona kadeh getir. Kadeh getir, mene kızılayım. Ben bunu da içebilirim. Ben bundan yiyebilirim. Senyor Kavaler, icazı verin. Ben özellerine hazırladığım kızartmanı Senyor Marquis'e təqdim edim. Bunu yiyin, xahiş edirəm. Bu başka mesele. Yumurtalar da hazırdır. Gel, yumurta yiyeyim. Başka hiçbir şey lazım diye cehennem ol. Xahiş edirəm, getməyin. Senyor Kavaler, onlar Mirandolina bir balaca da burada qalsın. O sizlərinizə lazımdır, tutunca burada. Mən istəyirəm ki, o mənim kipr şərabımın dadına baxsın. Siz anadan olandan hələ belə şərab içirsiniz. Bilirəm, başqa var, Senyor Marquis. Yaxşı. Senyor Marquis'in xətri üçün bir qədər qalsın. Senyor Marquis'in xətri üçün. Senyor Marquis məni bağışlayın. Dedim, getməyin. Necə, siz mənə... Emredirsiniz. Ben sizden rica ederim. Ben itaat ederim. Onun karşısındaki öterim gitti de artık. Bak kızartma buna diyenler. Senyor Marquis, sizin burada olduğunuz için sizi kıskanacağım. Özü bilir, benim için hiçbir farkı yoktu. Ama görürüm siz de kişilere nefret besliyorsunuz. Siz kadınlara nefret beslediniz. Ama benim nefret beslediğim kadınlar benden amansız intikam almak istiyor. Ne manada senyor, ne manada? Özünüz bilirsiniz, ne manada intikam almak istiyor. İntikam almak istiyorlar. Ne manada? Necede? Sizin sağlığınıza! İçin. Necədir? Burgund şarabı hoşunuza geldi, Senyor Marquis hoşunuza geldi, Burgund şarabı. Ben size diyeyim ki, sizin bu Burgund şarabınız hiçbir şeydir. Siz benim kipr şarabımın tadına bakın. Bakın, haradadır o meşhur kipr şarabı? Buradadır kipr şarabı. Yanımdadır, üstümde getirmişim. Budur kipr şarabı. Senyor Marquis korku ki biz bunu içsek yerimizde durabilmeyiz. Bunu kipr şarap. Damcı içmeyi lazım. Damcı. Hey! Oradan yağ damızdırdığım üsküleri getir. Yok! Derim belki biz onu iyilesek kifayet değil. İnanın bunun kokusu kifayet eyleyer.
müşkü emberdi. Cennet suyu, rica cennet suyu. Sizin müşkilere telestirmeyiniz. Telestirmeyiniz. Hay şeyini ben tutabilmeyeceğim. Bu size sinyor Kavali. Bu size sinyor Kavali. Bir anlayayım. Bu ne zibildi böyle? Oy, kap suydu kap. Ben kapları yanlasam yıkandı be. Heh, ne diyorsunuz? Ne çöktü? Ne çöktü? Ne çöktü? Ben pis değil, yakışır. Miranda Lina. Miranda Lina. Hayır, sinyor. Ben yalan danışabilmem. Niye? Çünkü ben riyakar değilim. Bir zibil değil. Buna katiyen yakışırıp demek olmaz. Aynen. Böyle yerde yalan danışmamı bacarmak, özü bölünür talebeni. Ama bunu bacaranlar, öz istedadlarını, bacaraklarını başka sahede de gösterirler. Benim dostumu taşıdım. Miranda Lina, benim size bağışladığım yaylığı siz kıymetlendirebildiniz. Ama bu şarabın kıymetini bilmediniz. Görmece loğulanır. Ama ben de katiyen loğulanırım. Var var, siz de kadınları. Kadınlara nifret beslemekten loğulanır. Siz de çiğleri rahmet eme yorulur. Hamısını yok. Hamısını şeytan kısmaz. Yok. Hamısını diyeyim size hamısını. Hey! Hey! Oradan üç tane kadeh getir yine. Şu da getir. Sağ ol. Şu da getir. Ben de istemiyorum. O ben de istemiyorum. Yok yok yok. Bu sizin için değil. Bu sizin için değil. Bura bak. Ağanın icazesiyle grafın otağına git. Ve ucadan de ki bunu size markiz gönderir. Yaxşı. Ucadan de. Ben de deyim. Ama yalnız bu üstüyle onlar hiç serhoş olmayacaklar. Özlerim gel, derler. Gel gel. Gel. Siz. Beni. Miranda Lina, size bağışladığım yaylığı kavaler görür. Neyi? Yaylık. Ay yok, hala göstermem. Hiç de olmaz, sonra gösterersiniz. Ben bunu akşama saklayayım. Müşk, ember, sinyor Markiz, ehtiyatlı olun, çok içmeyin. Nahoş duyarsınız, nahoş duyarsınız. Bilirsiniz. Yerden kalkadım ben sizi. Beni ne hoşlatsa ne ne hoşlatacağım? Ne ne hoşlatacağım? Sizin güzel sözleriniz. Ne hoşlatacağım? Ben. Sinyor Kavaler. Sinyor Kavaler, ben bunun derdinden deli divanım. Ne hal yeresiz deli divanı tutun? Derdinden. Bir söz diyeyim. Siz hiç bak sevmemişsiniz. Ne baksa seveceksiniz. Ve beni başa düşeceksiniz. Bana yazığınız gelecek. Ben, benim seninle yazığım gelecek. İnanırsınız. Ben vahşiye dönürüm. El hususta kıskananda. Oy. Kıskananda. İnanırsınız. Eğer Miranda Lina'nın yanında başka bir yaxşı kişi olsaydı. Mene yüz dublon da verseydiler mende de özme. Ben sizi hasiyetinize beladam, ona göre icazı verdim. Beni gazablandırır. Beni gazablandırırsınız. Ben sizin hasiyetinize belad olduğum için. Sinyor Graf size teşekkür eledi. Ver bir balaca şişede kanar şarabı onları. Bir balaca. Buyurun şarap bela var. O benim kipi şarabımın evesine bunu gönderir. Bu ne zibildi ahı? Siz hele bir tadına bakın. Ben tadına. Tadına bakmadan da bilirim bir zibildi. O benim hatırıma değmek için bunları eliyor. Miranda Lina. Miranda Lina, kovun onu buradan geçsin. En yani onu buradan kovmazsanız. Burada ben bir dava töredeceğim ki. El alem karşacak. Kovun onu geçsin Miranda Lina. Miranda Lina. Kovun onu geçsin. Kovun. Eğer onu kovmazsanız. İnanın ki. İnanın ki ben burada muharebe ilan edeceğim. Yazık. Yazık Markiz'i. Yesinler deli divanı oldu. Deli divanı oldu. Ay şey dedim, sen sana baş verdi ya sana. Deli divanı oldu. Hirsini yatırmam için şarap şişesini de özüyle ne yapalım? Şarap şişesini vardı. Beli, beli. Miranda Lina. Beli. Onu deli eleyen, divanı eleyen bilirsiniz. Kimdi? Yok, kimdi? Siz. Necem ben? Meğer ben kişileri deli divanı eden kadınlardan. Of elbette. Bağışlayın. Bir dakika, dayanın, dayanın! Dayanın, rica ederim. Ben hiç kimi deli etme fikrimde değilim. Rica ederim, dayanın. Dayanın, gitmeyin. Benden ne istiyorsunuz? Hiçbir şey, bir kadar da için. Yaxşı. Göremiyorum. Ama ayaküstü. Rica ederim, rica ederim. Rica ederim, rica ederim. Rica ederim, rica ederim, için. Ben çok, oturabilmem. Genç, oturabilmem. Oturabilmem, ayaküstü. Bir anda alayım mı? Akırıncı sağlık. Bu sağlığı bana.
gideceğim. Bilirsiniz kim öğrendim. Rahmetli nenem. Kurban olayım. Tiyo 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 Gitti. Beni odun alavun içinde koyup gitti. Aga, meyveler vermeye emredilirsin. Cehennem ol buradan, sen hele buradasın. Cehennem ol. Ah, bu ne yolsunlu sağlık et. Ben bilirim. Ben bilirim. Sen beni rameli bayalarına düşürmek istiyorsun. Ama o bunu ele inceliyle. Ele meharetle, ele irşi, öz isteğine, ele ustalıkla nail olur ki. Yok, gideceğim. Gideceğim Livorno'ya. Burada kalmak olmaz. Gideceğim, onu daha görmek istemiyorum. Koy gözden uzak, könülden ilah olsun. Aldı içine. Bir de kadın olan yere ayak basmayacağım. İndi benim ihtiyarım çatır ki size azacık da olsa himayedarlık edeyim güzel hanımlar, güzel hanımlar. Ah, bu Markiz Forlipopeli çok garip adamdır. Ah, düz ol, eşsiz oda nesil de damma. Elinde olan var dövleti ele yiyip dağıdım ki indi de parmaklarını sovurur. özünü göstermeyi de çok sevir. Beli, ah, güzel kızlar. Sizin komedyalarınız için çok güzel kipaj olardı ha? Ne oldu? Siz narahat olmayın. Bir iki güne bizim truppamız gelip çıkacak buram. Ve biz ele güzel tamaşalar oynayacaktık. Hatta orada onu da göstereceğler. Taklit edecekler. Ah. Gülmeyden öğreteceğim. Bizim aktörlerin arasında elesi var ki istediğiniz adamları size ele göstersin ki ağzınız bile açık kalsın. Güzel hanımlar. Eğer yürekten gülmek istiyorsanız gerek onların da yanında. Siz daha da kadın rol oynayasınız, bildiniz? Ben de dedesiz oynayabilirim. Ama Diyanira teyze eziyetten çıkıyor. Ne oldu ya? Cenab, benimle Esizade kadın kimi reftar eyleyende beni hiç gülmeyi tuttu. Beni hiç gülmeyi tuttu. Cenab Graf, siz bizim himayedarımız olacaksınız. Biz iki kadınlar sizin merhametinizden faydalanırız. Hanımlar, hanımlar bir dakika dayanın. Siz bana kulak asın. Ben açık danışıram. Açık danışıram. Düzdür, ben size himayedarlık eleyeceğim. Ama benim bazı şahsi işlerim var. Bu işler beni sizin yanınızda kalma imkanından mahrum eliyir. Niye? Gizli bir mesele var. Ha? Bəli, var. Ne? Ama ben bunu size diyebilirim. Yaxşı. Bu bizim mehmanxana sahibəsidir. Ne güzel. Ne güzel. Ben başa düşə bilmirəm. Siz ne görmüşsünüz axı onda? Sizin kimi bir qraf. Axı necə bir aşxana sahibinin bir dalınca düşə bilər. Üzünün başa düşə bilmirəm. Bəncə siz diqqət nəzərinizi daha çox aktrisalara ayırsaydınız daha yaxşı olardı. Gözəl xanımlar, mən açığım deyim, mən heç vaxt aktrisalarla münasibətli olmamışam. Niyə? Çünki siz bugün buradasınız, sabah isə başqa yerdə. Aa, bunun nəyi pislik? Ha? Ha, münasibətlər tez bitir. Bitir. Siz də müflis olmursunuz. Olmursun. Nə olur olsun. Mənim qəlbim ona məxsusdur.
Mən Mirandalinanı sevirəm, istəmirəm onun qəlbini qırım. Ah, onda yaxşı nə var ki? Çox şey! Nə? Siz başa düşmürsünüz axı. Nə axı? Axı o gözəllər gözəlidir. Kim o? Axı onun yağlı yanaqları, süpürgə saçları. Ah, o elə hazır cavabdır ki, siz nə bilirsiniz? Yəni siz bu cəhətdən onu bizlərlə müqayisə edəcəksiniz? Kifayətdir! Kifayətdir! Nə olur olsun, mən Mirandalinanı sevirəm. Xahiş edirəm onun haqqında pis danışmayın. Ya da ki elə güman eləyin ki, biz heç tanış deyilik. Bu nə demək? Buyurun, buyurun, buyurun. Elə şey ola bilməz. Biz sizdən razıyıq. Graf, sinyor Graf, o gözəllər gözəlidir, mən sizinlə razıyam. Hətta deyərdim ki, əsl Venera. Çox gözəl danışıq qabiliyyət var, olduqca hazır cavabdır. Bəli, bəli, bax, bu mənim xoşuma gəlir, bu mənim ürəyimcədir. Bəli, bəli, bəli. Siz belə şeyə görə narahat olmayın. Biz hər mənada sizin yanınızdayıq. Nə kömək lazım olsa, biz hazırıq. Yaxşı? Xanımlar, siz o dəhlizdə keçəni gördünüz? Kimdi ki? Sizin komediyanız üçün əla tipaj olardı. Bəli, bəli. Necə adamdı ki? Onun qadınlarda zəhləsi gözü. Qadınları görən gözü yoxdur. Başda xarabdı ki? Yəqin kimsə onun eşqinə soğan dolayıb. Yox, heç də yox. Heç vaxt heç bir qadını sevməyib. Çox maraqlısı da budur ki, o bu vaxta qədər Mirandalini heç gözünün ucu ilə belə baxmayıb. Əminəm ki, əgər o məni tanısaydı, təbii ki fikrin dəyişərdi. Burada çətin işin yoxdur. Mən tək özüm onun öhdəsindən gələrəm. Gedə xanımlar. Gəlin biraz məcəllənək. Əgər siz onu başdan çıxarsanız, mən sizə gözəl bir hədiyyə alaram. Sadəcən söz verirəm. Mənə heç bir mükafat lazım deyil. Mən bunu şəxsi əyləncəm üçün edərəm. Elə? Düzdür, əgər biz bundan zövq almaq istəyiriksə, onda hədiyyə haqqında söhbət belə olmaz. Sadəcə aktyor dostlarımız gələnə qədər biz biraz şənlənərik. Bəli. Onda istəyirsin, onun arxasında adam göndərim. Çağırım. Siz necə istəyirsiniz? Çağırırım, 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 bu dəqiqə, bu dəqiqə, bu dəqiqə çağırırım. Ey, kim var orada? Buyurun, eşidirəm. Get, kavaler, ripatratiya söylə ki, mənim onunla vacib söhbətim var, xahiş edirəm, mənim otağıma gəlsin. O otaqdan çıxıb, orada yoxdur. Tamam, mən onu mətbəxə keçən gördüm. İtil, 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 itil. Mətbəxdə nə işlə? Yəqin ona pis nahar verdikləri üçün Mirandalinanı sobada bişirəcək. Sinyor Graf, sizə bir şey demək istəyirəm, amma utanıram. Bilirsiniz, necədir? Mənim yol gələndə, uzaq yol gəldiyimizə görə ayaqqabım cırıldı. Mən istəyirdim sizdən xahiş edəyəm ki, mənə bir ayaqqabı ustası tapıb göndərəsiniz. Mən... Buyurun, nigaran qalmayın bu mənim boynuma. Buyurun, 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 buyurun. Teşekkür ederim. Yorgula. Markiz mənə yaylıq hədiyyə eləmişdi, ancaq sonra dedi ki, olmaz, verməyəcəm. Signora, əgər bu sizi qan eləyirsə, buyurun. Bu hədiyyə, yaylıq mənə çox... Signora! Buyurun, buyurun, əgər bu sizi qan eləyirsə, buyurun. Teşekkür. Bu da bizim kavaler. Bizim kavaler. Bir dakika. Hanım, siz əslizade qadır olunama qadab emeliyiniz. Şimdi bu sizi dinləməyə məcbur olacaq. Onda yanı kəmirlə. Canada dayanım. Canada dayanım. Sizi görüb qaçmasın. Adı yanımda qalmadı. Adı nə idi? Kavaleri Pafratta. Əslən Toskanlıdır. Evli deyil. Onun qadınlardan zəhləsi gelir. Zəngindir. Səxabətlidir. Elə bir şey. Yaxşı, siz bizdən arxayın olun. Siz bizdən arxayın olun. Sinyor Graf, mənə çağırmısınız, buyurun. Sinyor Kavaler, sizə bir balaca narahatlıq verirəm, amma... Buyurun, işte. Sinyor Kavaler, siz bu iki xanıma çox lazımsınız. Sen, Sinyor Kavaler! Sinyor Kavaler! Sinyor Kavaler,
eğer iki hanım bu kadar rica ediyorsa gerek nezaket hatırına dostları dilliyesiz. Senior, senior kavalersiz, kavalersiz. Olmaz. Ah, güzel hanımlar. Sizi, senior kavalerler rahat sohbet edemeniz için ben buranı terk ediyorum. Hele senior kavaler. Nezaket hatırına sizden başını inanın. Hanımlar, hele senior kavaler. Birden gel, senior. Hele. İyi kavalyer, belki biraz oturup danışak, eyleşin. Gıda ya! Ya ben oturmak istemiyorum. Siz kadınlarla çok kömü taraftar ediyorsunuz. Ayşe Leylem deyin görün, benden size ne lazım? Senior kavalyer, bilirsiniz ne olur? Ne olur? Bizim erlerimiz. Erlerimiz bizi attı. Ah! Kim dolar benim kardeşlerim? Kim dolar ha? Helali cenab hanımlara atırlar. Benim kurduşlarım. Çılgındım ben döze bilmiyorum. Ben dözümü çırp hiç bilmiyorum ne diye. Yaşım hele bağışlayayım ben getirmeni. Ya bak bak bak. Nasıl yok kavalyer kızım? Nece raftar ediyorsunuz? Hanımlar. Ben en çok öz rahatlığımı seven adamım. Aha yaşı. Ne lazım ki? Siz nasıl? Benim karşımda erleri tarafından terk edilmiş iki kadın var. Onların meselelerini ayırt edemeyi benim işim değil. Ben bunu bacarmıram. Ben iş bilenlerden değilim. Benden seni kömür eleyen ne de meslehet veren tabi. Senior kavalyer. Bak ben size söz veririm. Sizi incitmeyeceğim. Daha sizden oyun oynamayacağım. Oyun. Biz size hakikati diyeceğiz. Ne olur. Aslında biz asıl necabetli kadınlar değiliz. Değil. Değilsiniz. Aktrisalar. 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 Ondan ben sizden niye korkmalıyım ki? Danışın, danışın. Sizin peşeniz benim yüreğim dişedi. Çek pencelerini. Sen ne diyorsun? Bu ne dağları kavaleri ruhla ketsen. Sözünüz eşitmedim. Eşittim ve sizin yüzünüze değilim. Siz sırtıksınız. O bunu mene dedi. Menim kimi kadına? Boyanmış gelincik. Eşşek. Sahta sahta. Gelin mi gelin mi gelin mi gelin mi gelin mi gelin mi? Şur canım onlardan kurtardım. Oyun çıkardılar aktrisalar. Beni torlarla salmak istediler, gizmeserler. Gelin indi grafa bu gözle sahne barında danışın. Eğer onlar esin nezaketli hanımlar olsaydı, ben nezaketle çekilirdim. Ama benim elime arvatlarla dava kırgın salmak fırsatı düşen de, ben bunu böyle meharetin ediyorum. Ama Mirandalina ile bu alamadım. O öz raftarıyla meniyle rahm edeyim ki, ben ona bend olmağa hazırım. Aşık olmağa, o da kadındı. Ona itibar edemem. Yok, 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 gideceğim. Ben gideceğim Livorno'ya. Kişi kimi hareket etmeye lazımdı? Kişi kimi? Ben, kişi kimi hareket etmeye lazımdı? Ağa. Ne var? Ağa, senyor sizi otağında gözleyir, sizinle danışmak isteyir. Kim, hansı senyor? Senyor Graf. Graf? Ki... Cehennem olsun! Senyor beni gözleyir. Daha benden hiç ne koparabilmez. Koy cehennem olsun, gözleyir gözlesin. Denge gelene sonra çıkıp gidecek. Ya. Sana! Sana deyirəm, get lakeyi tap, gəlsin, məndən haqqı hesablayacaqsın. Boş. İki saat vaxt deyirəm, nəyimiz var, yığışdır. Amma elə elə ki, markiz görməsin. Ağa, siz getməyə hazırlaşın. Bəli, mən getməyə hazırlaşın. Birdən o görsən, mən paltadan... Bir təhər başından rədd elə getsin. Mən getməyə hazırlaşın. Heç ürəyimcə deyil. Ah, Mirandalina, Mirandalina. Ah, etiraf edirəm, bax, elə indicə getməyə qərarına gəldim. Elə indicə də özümü pis hiss edirəm. Mən əvvəllər belə olmazdım. Əvvəllər belə olmaz. Yox, getmək lazımdır. Arvadlardan bizə xeyir gəlməz. Onlar bizə yaxşılıq eləmək istəyəndə də pislik eləyirlər. Onlardan xeyir gəlməz, yox. Arvadlardan xeyir gəlməz. Sinyor kavaler. Nə var? Sizin haqqı hesab istəməyiniz doğrudur. Bəli, doğrudur, gətirmişsiniz. Bu saat gətirəcəm. Sahibimiz yazır. Sahibə yazır? Əlbəttə. Atasının sağlığını yazır. Özü mühasibdən daha yaxşı hesab edir. Necə gözləriniz yaxşı qadın. Və siz doğrudan getmək istəyirsiniz? Bəli, mən getmək istəyirəm. Ha, ümidvaram məni yaddan çıxarmayacaqsınız. Nə eləmək lazım olduğunu mən yaxşı bilirəm. Haqqı hesabı gətirin. Yaxşı, yaxşı, bu saat gətirəm. Sinyor kavaler, haqqı hesabı bura gətirin yoxsa otağınıza? Bura gətirin, hələlik mən öz otağıma getməyəcəm. Düz eləyirsiniz. Düz eləyirsiniz, getməyin. Sizin o zəhlə tökən markiz orada sizi gözləyir. O markiz çox qəribə axmaqdır. Mirandalina aşıq olub. Qoy ağzının suyunu axıtsın. Mirandalina onsuz da mənə qismət olar. Hesabı gətir lənətə gələsən. Hamı
onun derdinden deli divanedir. Ben de onu tutup yanmaya başlamışım. Yok, gideceğim, gideceğim. Ben bu musibetten canımı kurtaracağım. Gideceğim. Ah! Ah! Ne görürüm bir anda öleyim mi? Buna gelir. Bana bak, ah! Elinde kağız var, yakın bana hesap getirip. Yok, son hücumuna devam getirip, iki saatten sonra çıkıp gelir. Siz hesap istemişsiniz. Bəli, gətirmisiniz. Buyurun, mən gətirmişim. Alın. Sizə nə olub belə? Nə olub, siz ağlayırsınız? Yox, yox, gözümə tüstü girib. Ona görə. Tüstü, tüstü girib gözünüzə. Ev yox, ev yox, keçib gedir, keçib gedir. Ah, nə üçün belə az? 20 paolu. O qədər çıxıb. 4 günə 20 paolu. O qədər çıxıb. Bəs bugün naharda məni qonaq elədiyiniz yeməkləri siz. Bağışlayın, mən qonaq elədim yeməkləri. Hesaba salmıram. Ah, deməli siz məni qonaq eləmişdiniz. Bir anda nə? Cürət etdiyim üçün məni bağışlayın. Buna bir hörmət və... Baxın, nə olub sizə Mirandalina, nə olub sizə, niyə ağlayırsınız? Bilmirəm, nə olub, bilmirəm. Əgər... Tüstüdəndir, nədənsə gözlərim yanır. Əgər mənim sizə gözəl yeməkləri hazırlayan bax bu olubsa, mən sizdən üzr istəyirəm və rica edirəm, bunu bağışlayın. Əgər onda olsaydı, mən özümü dünyanın xoşbəxti sayardım. Onda olsaydı, ama... Ay, ilahi! Görəsən, getməsəm nə olur? Həbələrlə, bəsdir. Bəsdir, kifayətdir, kifayətdir. Götürün, götürün, burada iki dublon var. Bunu eşq nişanəsi olaraq məndən qəbul edeyim və məni bağışlayın. Ah, ay! Mirandalina! Ürək gedim. Ürək getdim mənə görə. Yəqin eşqdən, eşqdən. O mənə aşıq ol, gəlib, gəlib, deyiz. Necə, mən özüm mənə aşıq olmamışam. Mirandalina, Mirandalina qalxı, rica edirəm. Mirandalina, Mirandalina! Mənim əzizim, o lənətə gələsən, lənətə gələsən. Mən qadına mənim əzizim deyirəm. Ax, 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 onun ürəyi mənə görə gedir. Mənim qadınlarla aram yoxduğuna görə cibimdə nə spirt var, nə də dərman. Ey, ey, orada kim var? Kim var? Heç kim yoxdur. Bu dəqiqə mən özüm, mən özüm gedirəm, Mirandalina. Ey, kim var burada? Ha, sırdır. Kişilər üçün bizim bir silahımız var. Ürək getmədən yaxşı və düzgün çarə yoxdur, yadda saxlayın. Mən necə uzanmışım? Mirandalina, gəldin! Mirandalina! Mirandalina! Bir dəqiqə, Mirandalina! Bax! Azmanla bir şeylər görsün. Mirandalina! O hələ ayılmayıb. Eşikdəndir. Əlbəttə mənə aşıq olub. Üzümə su çiləsin. Yəqin ki, aylar. Mirandalina, ayılın. Ayılın, özünüzə gəlin. Mirandalina, mən buradayam. Sizin yanınızda daha heç yerə getməyəcəm. Mirandalina, mən buradayam. Ağa! Mirandalina, cəhənnəm ol, cəhənnəm ol, cəhənnəm ol! Kılıncınızı gətirmişəm. Cəhənnəm ol burdan! Cəhənnəm ol, yoxsa başını əzərəm! Cəhənnəm ol! Mirandalina! Cəhənnəm ol, Mirandalina, açın gözlərinizi, açın gözlərinizi və hər bir şey mənə cəsarətlə deyin. Mən eşimdə... Allah sizi qırsın. Mirandalina! Allah! Bu məni görə kimi ayıldı, mən alayımdan, mən... Allah, düzgün nələdiniz? Sizi, mən sizi başa çıxıram, siz nədən danışırsınız? Kimsə deyirdi ki, qadınların düşmənidir. Adələri siz də təslim oldunuz. Lan, sizə dəxli yoxdur. Allah, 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 O mənim üstünə batırdı. Yedək. Sen buradan görə cavab verməlidir. Yedək bu cavab verir. Bırak gəlin cavab verin. Onun qəlbi alışıb yanır və küldür. Qalibətini tamamlaması üçün indi mənə bir şey də lazımdır. Mənim rəqibimi hamı görməli. Belə kişilərin sarsaqlığına, qadınlarınsa şöhrətinə hamı şahid olmalıdır. Tiu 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 tiu
gelecek tutaydı. İşle meşgul olmak lazımdı. Paltaların hepsini yüklemeye lazımdı. Yoksa kuruyar. Fabrizio! Fabrizio! Buyurun signora Eşliren. Fabrizio, zahmet olmasa o kızmış yüzünü bana getir. Baş üstte signora. Ben teşekkür ederim, siz bana her işte kömür edirsiniz. Ne danışırsınız signora? Ben kimim ki? Ben sizin hizmetçinizim, sizin çöreğinizi yerim ve size hizmet etmek benim borcumdur. Yine ona göre de teşekkür ederim. Fabrizio, bilirim siz bana borçlu değilsiniz ama siz memnuniyetle bana hemşe kömür edirsiniz. Ah Mirandolina, Mirandolina! Ben sizin için göyden ayı yere indirmeye hazırım ama heyif, hamısı pupuça çıkır. Niye pupuça çıkır? Ben sizinle pis diyememişim. Kasıp oğlanlara mehel koymuşsa artık sizi varmış giren maraklandırır. Fabrizio, ah Fabrizio, eğer ben üyemdekiler hamısını sana diyebilseydim. Fabrizio bilirsin. Neyse Fabrizio, git ütü de alınca, git. Ah ben her şeyi öz gözümle görmüşüm. Sorsana beni sorsan, git ütünü getir. Gelirim, ütünü getireyim. Sonra ben mütlet işten çıkacağım. Özünüze başka hizmet taparsınız. Bu kişiler nece sefil mehluklardı. Onları çok sevdikçe yollarından çıkırlar. Ne dedin? Sen burada... Ne dedin siz? Abicim. Ne söylediniz siz? Abicim git ütünü getir. Dedim ki git ütünü getir. Aman aman. Yaman her köyünde. Ama ne diyeyim, aşık olmuşam. Bak benim ahmakım. İnci ben özüne kalacak. Sen ömür boyu benim yanımda kalıp bana hizmet edeceksin. Bu kişilerin hansın? Benim çaldığım havayı oynamakları. Hele hoşuma gelir. Hele bu sinir kavalere bakın. Kadınların düşmeni. Şimdi istesem onu parmağının ucunda oynadaram. Signora Mirandolina. Hüseyin çatmırdın. Beni ağam gönderdi. Dedi sizin ehvalınızı soruşum. Benim ehvalımı ona deyin ki ben özümü çok yakşı hissediyorum. Bir de bak bu dermanı sizin için gönderdi. Dedi lazım olur. Bu kop kızıldandı. Dakik kızıldandı. Ha yakşı. Ben özümü pis hissediyorum da niye o derman bunda yokuydu? Size desem hiç kime demersiniz. Elbette. O işiden de ki sizin halınız harap olup birinci beni yanına çağırıp zergere gönderdi. 12 sekim verdi ki kızıldan derman kabı düzeldim. Sonra ise pul verip beni apteke gönderdi. Siz gülürsünüz. Elbette gülürüm, elbette. Ben yaxşı olandan sonra bana derman gönderir. Dəlidir de. Ama gelecekte de lazım olur. Ürək etmenin kabağını almak için içerdim. Ama mende çok şükür ki ürək etmə xəstəliyi yoxdur. Siz neyin istiyorsunuz? Verin ona, menden ona təşəkkür edin. Siz istiyorsunuz, benim ağam sizden incisin. Dedim ki qaytarın, zəhləmi tökməyin. Ömrümdə belə qadın görməmişəm. 12 sekini küçəyə atır. Ah, Mirandolina, Mirandolina. Deməli mənim gözəl kavalerin, qadınların düşməni yumuşalıb. Mümkün olub, hə? Yox, mən bu qələbəni, qalibiyyət, zəfər üçün çalmamışam. Mən sadəcə olaraq ona qadınların gücünü sübut etmək istəyirəm. Qoyun bir də qələt edib deməsin ki, qadınlar tamarkardır, qadınlar satqındır, qadınlar riyakar. Yaxşı kızım! Bu da sizin ütünüz. Ne? Yaxşı kızım! Allah kızım! Ne olub? Fabi... Sizin kavaler Fırat da! Sizin kefinizi soruşur. Size bahalı derman kabılar hediye edir. Onun döşer misin bana söyledi. Elədi Fabrizio. Hı. O bana kızıl kabdan olan derman göndermiş. Ama ben onu geri kaytardım. Onu geri kaytardınız. Bəli. Özde necə? Niye ki onu geri kaytardınız? Ona göre ki Fabrizio. Ne? Sen demiyorsan ki ben... Neyse, ben daha bu arada danışmak bile istemem. Mirandolina, benim azizim. Bağışlayın, ben özür istedim, özür istedim, özür istedim. Bağışlayın beni, özür istedim. Gidin, bana mani olursun. Özür istedim, mani olurum. Mani olur. Doğrudan da ben diyeyim. Fabrizio, şey... beni acıklandırma. Gel beni göğe kaldırın, gel oradan yere sen bu. Fabrizio, dermanı kabına almadım. Benimle razı kaldım.
Həyatda yaşamaq, hər şeydən ləzzət almaq istəyirsinizsə, mənə baxıb öyrənin. Buradadır. Gəlmək istəmirdim. Yenə şeytan məni yoldan çıxardı. Hərif dözməyib, özü gəldi. Necəsizdir? Təşəkkür edirəm, sinyor. Təşəkkür edirəm, mənə aid nə qulluğunuz var? Mən sizdən bir qədər incimişəm. Niyə, sinyor? Niyə mənim göndərdiyim dərman qabını geri qaytarmısınız? Bir özünüz fikirləşin, o mənim nəyimə lazımdır, sinyor? Hər halda lazım ola bilərdi. Lazım ola bilməz, sinyor, bilirsinizmi? Məndə çox şükür ki, ürək getmə xəstəliyi yoxdur. O da bugün bir iş idi, oldu. Deyin gülüm, o ürək getməsi mənə görə idi. Düşünürəm ki, sizə görə. Ax, mənə görə, mənə görə. Mənə görə. Bəli, bəli, o zəhrim var. Zəhrim getmiş. O pis burqun şərabını siz mənə məcburəniz içim. Mən onu içim görəm, xarab olur. Yalnız ona görə? Bəli, ona görə. Mən bir də sizin otağınıza gəlməyəcəm. Siz bir də mənim atalama gəlməyəcəksiniz, başa düşürəm. Mən hər şeyi başa düşürəm, siz də gəlməyəcəksiniz, amma gəlin, gəlsəniz çox razı qalır. Fabrizio! Yaxşı, dərman qabını, dərman qabını qəbul edin. Sinyor kavaler, mən hədiyə qəbul edirəm. Axı, qraftan qəbul edirsiniz! Zorla, zorla, onu incitməmək üçün. Mənə nə üçün incitmək istəyirsiniz? Başa düşmədim. Sizi incitdim ya, hiç incitmədim. Sizin üçün nə fərq var? Siz ki, qadınları sevmirsiniz. Bu daha belə deyil. Bu daha belə deyil. Sinyor Kavaler, gün hansı tərəfdən çıxıb? Mən günəşin təsiri ilə dəyişməmişəm. Mənə dəyişən sizin gözəlliyiniz, can alan məlahətiniz. Gülürsünüz, hə? Gülürsünüz. Gülürsünüz, şeytana, şeytana. Siz məni məsxərəyə qoyursunuz, gülməyə mənə təəccüb edirsiniz. Yaxşı, dərman qabını qəbul edin, rica edirəm, qəbul edin. Sağ olun, sağ olun. Götürün, götürün, yoxsa əsəbləşirəm. Götürürsünüz, əl yox! Fabrizio! Götürürsünüz, əl yox, dərmanı! Lan, dəli olub! Fabrizio! Onu niyə atırsınız ora? Gəldim, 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 gəldim. Yaxşı qızım, Fabrizio. Əla qızım. Fabrizio, əzizim. Əla qızım. Sənə nə olub? Heç bir şey keçib gedər. Yox, səni qızdırmam var, Fabrizio. Yoxdur. Sən qızdırmam var. Ver lapamın üstündə qoyum, qızsın odun üstündə. Fabrizio, əzizim, nə xoşlanırsan ya? Milanların, Milanların ütünü ver, qoyursun. Bilirsiniz nə var? Bir dəqiqə, bilirsiniz nə var? Mən onu çox sevirəm. O mənim ən sadiq xidmətçimdir. Sinyora sahibə. Fabrizio, gel, üzüm, get, get, get. Yox, mən daha dözə bilmirəm. Ot tutup yanıram. Dözə bilmirəm. Hastalanıb. Hastadır, nə xoşlayıb, qızdım. Get, Fabrizio, əzizim. Tez gətir, tez qızdırsın, gələrsən. Xidmətçiyə nə yaman nəvaziş göstərirsiniz? Nə demək istəyirsiniz? Siz cəzb edir özünə, bunu görməyə o qədər çətin deyil. Nökər məni özünə cəzb edir. Gözəl komplimentdir. Siz... Mənim zövqüm bu dərəcədə pisliyəsin. Mən aşıq olmaq istəsəydim, öz vaxtım bu cür axmaqçasını itirməzdim. Siz kral sevgisinə layiqsiz. Hansı kral? Aaa! Kərpiz yakana tokma! Bəsdir, bəsdir! Sana fotoğrafı ciddi danışaq. Danışın, danışın, mən sözü dinləyirəm. Siz bunu bir dəqiqə saxlaya bilərsiniz. Yox, saxlaya bilmərəm, bilirsiniz niyə? Mən sabahacan paltarların hamısını götürəmək. Deməli, onlar məndən daha vacibdir sizə. Əlbəttə, əlbəttə! Mən paltarlardan istifadə edəcəm. Sizdən mənə nə fayda? Mən anlayıram, məndən də ürəyiniz istəyən kimi istifadə edə bilərsiniz. Yalan danışmayın, siz qadınları sevmirsiniz. Bəsdirin! Bəsdirin, mən ay. Nə oldu? Nə oldu? Ürəyiniz tutdu? Ürəyi var imiş. Al hanı dərman? Mənim başım gicəlidir. Özünə qismət. Bəsdir, kifayətdir məni bu qədər. Məni bu qədər alçaltmayın. Bəsdirin. Əsr, rica edirəm, mən sizə hörmət bəsləyirəm. Mən sizin kimi qadınlara ümumiyyətlə hörmət bəsləyirəm. Əgər sizin kimi qadın dünyada varsa... Bunu elə belə də qeyd edəyəm, qızıl hərflərlə tarifə. Siz hürmət göstərilməyə layiqsiz. Miranda Lira, bir də... Ay, nə oldu sizə? Yandı. Eyb yox, eyb yox. Mən dözərəm. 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 Siz məni bundan da artıq yandırmışsınız. Mən daha aranızı yandırmışam. Ürəyimi yandırmışam. Rəhvisi! Fabrizio! Bir anda nələ, rica edirəm onu çağırın. Axı mənə üstü ütün
lazımdır. Koyun öz nökərini çağırın. Fabrizio! And içirəm, əgər o bura gəlsə mən onun başına zəcəm. Siz mənim işlərimə qarışırsınız. Deməli mən öz xidmətçimi yanına çağırın. Fabrizio! Başqasını çağırın, rica edirəm onu çağırmayın. Koyun mən öz nökərimi çağırın. Sinir qalır. Mənə nə gəlir ki? Siz çizginizdən çıxırsınız. Bak şimdi mən özümdə deyiləm, mən özümdə deyiləm. İstədiyim adamı da çağırın. Başqasını çağırın, rica edin. Daha sözüm yoxdur. Mən açığı deyim, onu sizə qıskanıram. Gör necə it kimi dalınca. Mən həyatımda ilk dəfə məhəbbətin sevginin nə olduğunu anlamışam. Həyatımda heç kəs mənə əmr eləməyə cürət belə eləməyir. Mən sizə əmr eləmirəm, mən sizdən rica edin. Məndən nə istəyirsiniz? Məhəbbət. Merhamet ve aman. Ha! Hele bugün seher. Bütün kadınlara nifret besleyen bir kavaler. Şimdi merhamet, muhabbet diye yalvarır. Ben buna inanmıram. Hiç eşitmek bile istemiyorum. Mən sizdən üzr istəyirəm. Qəribə söz danışırsınız. Bardaq sizə heç dəymədi. Dəyməsə də içindəki su sıçrayıb paltarıma ləkə salıb. Mən yenə sizdən üzr istəyirəm. Bu həyatsızlıqdır. Bağışlayın, mən bilə-bilə eləmədim. Mən üçüncü dəfə sizdən üzr istəyirəm. Mən sizi duelə çağırıram. Əgər siz məni bağışlamırsınızsa, duelə çağırırsınızsa, mən buna razıyam. Mən sizdən qorxmuram. Mən qorxuram. Qorxuram ki, ləkə gedməyə. Mənim kimi kavaler sizdən üç dəfə üzr istəyir. Siz daha nə istəyirsiniz? Yaxşı, yaxşı. Əgər siz bunu bilərəkdən eləməmişsinizsə, gəlin unudaq, gitsin. Amma mən hərəkətlərmək istədiyiniz kimi cavab verməyə aldım. Yəni, olmadı ki, mənim hirsim soyuyub, amma siz hələ də hirslisiniz. Yalvarın ki, hələ mən o qədər də hirsli deyiləm. Qadınların düşmanı deyə sən ilişmisiniz. Bu nə deməkdir? Aşıq olmusun. Amma sizdə daxili yoxdur, mən sizin işlərinizə qarışmıram. Aşıq olmusun. Səsimə gələməz. Görüm, siz lənətə gələsiniz. Bir də belə sözlər desəm, mən səni həyata gəlməyinə peşman eləyərəm. Lənətə gəlmişlər. Lənətə gəlmişlər. Aşıq olun. Qorxur bana. Bəlkə də özünü mənim rəqibim elan eləməyə qorxur. Baba, ləkə mənim yaba pis elədi. Qadınlarda ləkə təmizləyici olur. Baxım görüm bəlkə nəsə var burada. Yaba. Bu nədir belə? Qızıldı ya bu nədir? Birinci var, kızlı bırakayım atar ki. İçinde naşatır spirit olsa. Evlat. Melisa suyu. Bu da gider. Ne aktarsınız? Burada derman kabı var ki görmemiştiniz. Hası o bürüncüden olanı değilsin. Yok, kızıldan idi. Kızıldan idi. Kızıldan idiyse görmemişim yok. Dəqiq görmemişsiniz. Dəqiq görmemişim. Adam kızıla hara geldi atmaz ki. Günah mende bir kere onu özümde saklayardım. Bəli, özünüzde saklayardım. Mirandelina, Mirandelina. Kızıl? Ne yaxşı oldu. Bu benim hoşuma geldi.
Sinyor Markiz! Beni! Nece dehşetli bir yenilik! Nasıl yenilik, ne oldu? Ah! Bizim yalguzak! Afiyet. Kadınların kadar düşmanı! Aha! Bizim Sinyor Kavaler! Aha! Mirandalino'ya aşık olup! Ha, ola bilmez! Mirandalino ona hiç vakit aşık olmaz! Ben Mirandalino'ya ne kadar hedingeler ilemişim! Hiç beni demirsen! Benim. Ben onun yolundan ne kadar pul dökmüşem. Aa, ben onu Kipr şarabına konak elemişem. Biraz. Ay. Görürsünüz, ben onu Kipr şarabına konak elemişem. Onun hareketlerine bir siz bakın. Böyle olmaz. Gelin gideyim buradan. Bana bak. Beli. Sinyor Kavaler ona hediyeler edeyip. Ne hediyeyip ki? İçinde melis suyu olan kızıl derman kabı. Ay. Ne oldu size? Hiç biraz. Ah. Ağrılarım var. Mirandalino nankör kadındı. Beli. Ben bu mehmanhananı terk elemeliyem. Terk elisin. Sinyor Markiz. Siz de adegansız. Ben zaten. Siz de gereğin benden bir yerde buranı terk eliyesiz. Neyse terk eliyim. Benim bu kentteki işlerim... Sinyor Markiz. Bana gönder. Sinyor Markiz. Biz... benim hemiyetlerimden birinin yanına gideriz. Hiçbir harcınız çıkmaz. Harcım çıkmaz. Çıkmaz. Onda biz dostuk. Gelin. Gideyim. Gideyim bu. Gideyim. Muldar kadından ikram ala. Bir dakika Sinyor Graf. Benim bir balaca borcum da var. 12 sekir. Özür istiyorum. 13 sekir. Bir sekir. Kavalere. 13'ü de Mirandalino'ya. Sinyor Markiz. Siz bu vakte kadar hiç ödememsiniz. Nece diyeyim? Farkı yoktu. Farkı yoktu. 12 yanlış. Beli. Buyurun. Gideyim. İntikam alak. Gidelim. Eleman o iki aktrisa da demişem ki buranı tercih olarak terk elesinler. Aktrisa kendi. Ortenziya ben diyen yine. Onlar aktrisiydi. Elbette sinyorum herkes. Sadece artık. Mermi hiç kızıldan başım çıkmıyor. Kavaler buraya gelse, kapını bağlamak lazım. Ben hiç de sarsam. Ama ne hayır var. 30 saat. Hele bir yırtıcıya dönüptü ki. Hele bir 5 yaşa dönüptü ki. Ben bu saat. Oy temiz ağabey sanım için yok. Namusum için yok, canım için korkuram. Ben tekem, yetim kız uşağı. Hiç kim yok da Kadire'yim. Fabrizio. Fabrizio. Eğer ben ona eve gitsem, işlerim de kaydasında olur, temiz adım sanım da olur, azatlık olsa hiçbir zarar vermez. Şimdi göresem, kimse yapılmış. Kavalera! Kimse... Kavalera açın kapını. Kavalera! Açın kapını, ay açtım ha, ahmak adam tabım. Kavalera! Sinyor Kavalera size ne lazımdır? Açın kapını. Gelin otağınıza, ben bu saat gelirim. Niye kapını açmak istemişsiniz? Konaklar gelip manaları yerleştirmeliyim. Rica ediyorum, benim hatırıma gelin otağınıza. Ben mütlak sizin yanınıza geleceğim. Gelirim ama gelmeseniz özünüzden küsün. Gelmeseniz özünüzden küsün. Gelsem özümden küsalım, ona göre de gelmeyeceğim. Yetti. 7000 dotağında gözlüğü akmandır ama ne kadar gözlüğü göstersin yetmeyeceğim. Fabrizio! Fabrizio! Eğer Fabrizio da bana naz edip gelmese işte la pentigo olar. Ama gerek böyle olmasın. Beni çağırdınız? Fabrizio, azizim sana çok vacip işim var. Buyurun, deyin görme iştirem. Zelzele olur dedim. Fabrizio haberim var. Kavaleri Pavretta! Ben aşık olup. Haa! Olabilmez! Olup. Bunu bütün mehmanhana bilir, taze haber. Ne danışırsan? Yani? Ama ben haberim yok.
Miranda yine signora sahibe rica edirem. Yalancı tevezzökarlık fesad öneflik göstermeyin. Bilirsen ben Bicdik'ten başım çıkmır. Böyle şeyler de beni geç çatır. Adem Erhan'ı bilirmiş memnun. Beli. Ama mesele bunda değil. Mesele bunda değil Esin. Bilirsen bugün o beni öyle sözler dedi ki. Rengim bak. Bu rengi oldu. Bak görürsünüz. Atasız, anasız, yetim. Yetimem. Bir kız. Yetimem. Eğer sizin eriniz olsaydı sizi müdafiye eden tapılardı. Ha Fabrizio, ben öyle gelir ki, bana ere gitmeye lazımdır da tercih edin. Atanızın ölüm kabağı söylediklerini hatırlayın Mirandalina. Yadıma sağıram atacan, ere gitmeye hazıram. Oy. Ne oldu böyle? Kim bu? Kavaler. Siz niye korktunuz? Mirandalina! Fabrizio. Niye korktunuz? Yok yok, ben kaçmalıyım. Birbirim hala gözüm. Bir diye elinden de otak kalmıyor. Gazını ben açarım, siz niye korkunuz? Yok Fabrizio, ben namusunu koyuyorum. Ben ölmemişim ki. Açın kapıyı, siz sındıramam. Size ne lazım, sinyor kavaler? Sen de oradasın, aç kapıyı. Kavaler, bilirsin bu bizim ehmek hadi böyle şeyler olmaz. Lütfen otağınıza gelin. Otağınıza gelin. Sonra biz sizi çağırırız. Kapısı sındıracak, kömeği adam çağırın. Kim var orada? Kim var orada diyesin, hiç kim yoktu. Geldin, bu ne ses geliyor buradan? Aa, canımlar sinyorlar, eşliysiniz mi? Ne olur? Kavaler bir pafrat da otağın kapısını sındırmak istiyor. Aç, açın! Korkmayın, açın. Ben korkuyorum, açıyorum. Korkmayın, biz buradayız, açıyoruz. Kaç birden? Bir şey olan kim, ben de bamba tutup kaçacağım. Hayır, geliyorum, açın, ben buradayım. Yaş, açın! Aç kapını! Harda doğru lanete gelmişsiniz. Siz kimi aktarırsınız? Mirandalina harda mı? Bilmirem. Harda da lanete gelmişsiniz. Ben burada, ben onu toparam ediyorum. Siz kime gazaplanmışsınız? Bakma vaziyette kaldım, bakma vaziyette. Yüzünüzü bana çevirin ve benimle danışın. Aaa, yakin siz navayı hareketlerinizden utanırsınız. Siz, siz şüphelerdesin. Et bile sası yok size özünüz. Bilmirsiniz ne danışın. Ne? Ne cel bilmirem ne danışıyorlar? Ben bilirim ne danışıyorlar. Rica ederim, benden el çekin. Siz yalan danışırsınız. Siz özünüz yalan danışırsınız. Dayanın bir dakika, getireyim. Dayanın, getireyim. Bu siz nalayık hareketlerinize göre cevap vereceksiniz. Ben cevap vermeye hazırım. Bu vaziyet niye serpisleşir? Signor Graf, ahı sizin neyinize lazımdı ki kavaler? Mirandalina'nı sevin ya yok. Mirandalina'nı sevmirem. Kim bunu deyip? Yalan değil. Yalan değil. Ben yalan değil. Benden yalan söz çıkmıyor. Ona göre de böyle düşünün ki bu sözü ben demem. Kim dedi? Ben diyirem. Ben tasdik edirem ve hiç bak sizden de korkmuram. Yaş. Yaş. Kılıncınızı bana verin. Yok. Kılıncınızı bana verin. Vermirem. Vermişsiniz. Ben duya talep edirem. Siz onu alacaksınız değil mi? Siz de benim düşmanım size. Hayır, ben hamurun dostu ya. Rica ederim, verin bana. Yok. Verin bana kılıncınızı. Siz beni tahkir ediyorsunuz. Benim ben tahkir edeyimse sizi, size cevap vermeye hazırım. Ben daha gözleme istemiyorum. Ah oğlum, dilimi bilmirsiniz. Bir dakika. Hayır, ben hiç kere kasmağının yakında değilim. Bu kılınçla da ben sizden dövüşmeye hazırım. Buyurun. Rahat olmayın, İspan kılıncını çok zor çektim. Buyurun. Yalancı, gir kendine. Çekil. Mevlum kadın. Neşe, siz kılınçlaşırsınız. Beli, bularamsın sizin üstünüzden. Nece benim üstümde? Sinir kavalim. Size aşık ol. Yalan deyin siz beni. Ben hiçime aşık olmamışam. Almışam. Beni gözlerinden görsene. Ne görünür, ne görsene. Aa, siz ne danışırsınız, sinyor bırak. Sinyor kavaler aşık olup. Gatiyem böyle deyin. Ben sizi inandıram, bu gatiyem böyle deyin. Aa, sizi bir yere koyuklar. Kesten anırlar. Beni malum meseledi. Ne malumdu? Eğer diyorum, böyle dese malum meseledi. Böyle değilse aydın meseledi. Sinyor kavaler aşık olabilmez. Beni. İkisine ben özüm. Onu ram eleme istedim. Ne kadar çalıştım. Ne kadar vuruştum.
bir şey alınmadı ki alınmadı. Öyle değil mi sinyor? İçime danışabilirim. Görürsünüz, danışabilmir. Ah, danışabilmir. Beyli, danışabilmir. Dili gelmiyor danışmaya. Dili gelmiyor danışmaya. Kansasını yaramaz. Azın memnun mu lüksürsü? Sinyor Kavaler aşık olabilmez. Başa düşün. Aşık olabilmez. Oh, kadınların gözyaşına inanmır. Yürek gitmeni ele salıp gülür. Demeli kadınların gözyaşı yalan. Yürek gitmeleri riyadı. Meğer siz bunu bilmişsiniz sinyor. Ya özünüzü bilmemezliğe koyarsınız sinyor. Aman olsun göylere. Böyle riyakarlık eleyen yürek kancara var. Sinyor kavaler, kayış eylem. Esebleşmeyin, yoksa bir sinyorlar ele fikirleşeler ki siz hakikaten aşık olmuşsunuz. Elbette aşık olup görürsünüz. Bize de bilmiyor. Aşık olup. Kes sesini. Sinyorlar, ben size and içirem. O aşık olmuyor. Sinyor kavaler, sakit olun, esebleşmeyin. Söhbet sizin vikarlı adınız hakkında gelir. Sinyorlar, ben bu saat sübüt eylerim ki sinyor kavaler aşık olmuyor. Siz? Sevginin esas alameti nedir sinyorlar? Kıskançlık. Kıskanmayan adam demeli sevmir. Eğer sinyor kavaler bana aşık olsaydı, benim bir başkasının yarı olduğuma döze bilmezdi. Bakın bu hiç onun vecine de değil. İndi özünüz göreceksiniz. Siz kimin olmak istiyorsunuz? Kimin? Atam beni kime tapşırıpsa onu. Yani değil. Ben buna döze bilmem. Fabrizio sevim. Ah, Fabrizio sevim. Bu sinyorların hangisi yanında? Özenlerimi size terkdim edirem. Miranda Lina sabahın tücesindense kuyunun yumurtası yakşıdır. Ben söz veririm ki. Aha. Siz evlenseniz ben size 300 skudokul vereceğim. Aha, Miranda Lina, eğer siz evlenseniz ben size 12 sekinlik hediye vereceğim. Teşekkür ederim sinyorlar. Mene cihazat lazım değil. Ben sade, bezek düzeksiz, kasıp bir kızım. Ben varlı devlet lağaların kalplerini oynatmağı, başlarını gücellendirme, o bacarmıram. Fabrizio'nu sevirem ve hamının karşısında özellerimi ona tebrik ederim. Yaramaz kız. Kime istiyorsan öyle git. Ben bilirdim sen beni öyle sevdin. İndi de benim alçalım alını sevmişsin. Sen ona layıksan ki senin o riyakar yüreğini sinemden koparıp bütün yalancı kadınlara gitsin. Ama bu indikinden iki kat artık alçalmak demekti. Ona göre ben senden uzak kaçayım. Seni gözyaşlarım. Senin sahtekarlığından nifret edeyim. Sen bu oyunu benim başıma asmakla bana bildirdin ki. Bana aydın oldu ki tekçe kadınlardan, kadınlardan nifret etmek lazım değil. Onlardan uzak kaçmak lazım. Görüm seni. Nerede gelesen? Bu sözlerden sonra yine diyeceksiniz ki aşık olmayayım. Eğer o beni bir de tekbir eylese, ben onu düele çağıracağım. Miranda Lina! Miranda Lina! Miranda Lina! Ben sizinle sağollaşmaya gelmişim. Sağollaşmaya. Meğer siz gelirsiniz. Ben Ağam Paşa stansiyasına gittim. Ve emriledi ki atları hazırlasınlar. Biz Livorno'ya geliriz Miranda Lina. Eğer ben sizin hatırınıza değdimse beni bağışlayın. Ben gecikirem. Hoşbakt olun Miranda Lina, hoşbakt olun. Retto. Çok şükür kavaler gitti. Ama bilirsiniz, benim ürem biraz pis oldu. Bir de böyle kelekler işletmeyeceğim. Sinyorlar, sizden de bir ricam var. Hayş edirem, benim hatırımı başka mehmanhanaya gidin. Miranda Lina, siz tesadüfen kızıl derman kabı itirmemsiniz. İtirmişim. Bu da benim size 12 sekinliği hediyem. Miranda Lina, ben sizin bu teklifinizi beğenirim ve ben bu mehmanhanını terk edip gelirim. Ama onu bilin ki, ben hemşe size hürmet edeceğim. Bel, benim de himayemden istifade edebilirsiniz. Gedek Graf, gedek, dostum! Gedek dostum, gedek! Teşekkür ederim sinyorlar! Benim daha hiçbir himayeye, hiçbir hürmete ihtiyacım yoktu. Siz de fikirleşin benim size. Öz hislerinizi bu cür tehlikeye atmamak için gördüklerinizden ibret alın. Eğer ne vaksa sizin de kalbinize bir kadın hakim olsa ve siz
Məğlubiyyətə düşürsünüz. Gördüyünüz bir ibrət dərsini yadınıza salın. Və mehmanxana sahibəsini xatırlayın.